Yerba Flora'nın zərif çaylarının baş sponsorluğu həkim endokrinoloq Jale Oktayzadə, uzman cərrah Ayxan Abbasov, Qayıdış Rehabilitasiya Mərkəzi, Narkotika, Songoy, İsmailı'da yerleşen Şöhlətoğlu İstirahət Mərkəzi, Azər Hüquq Mərkəzi, Hüquqşünas Tahı Hüseynov, yayımlanan Gəl Danış Sosial Kriminal Layihə başlayır. Xeyir olsun, Gəl Danış Sosial Kriminal Layihəniz görüşünüzə gəldi. Bugün danışlardan təqdim etdiyimiz məqamlar var ki, bir-bir aydınlıq gətirəcək. Təbii ki, sizlər də 076-653-4869 nömrəsinə müraciət edərək qeydiyyatdan keçə bilərsiniz. Suallar var, sorğular var ki, bəs mövzusun boyu davam edəcəkmi Gəl Danış? Təbii ki, davam edəcək, inşallah deyirik. Amma sizlər təmənnasız olaraq bu verilişdə 21 vəkili olan bu verilişdə iştirak edə bilərsiniz. Amma isə növbət çatdıqca biz çalışırıq. Həm də xəbərsiz təbii ki, xəbərsiz də Space-in efirində davam edəcək müraciətlərinizi ünvanlaya bilərsiniz. Anonslarımız təqdim olunacaq, nədən danışacağıq və Atəş buradadır. Bizim əməkdaşımız hadisəni işləndə orada oldular, ünvanda oldular. Həqiqətən bu oğlan döyüldü mü yenidən? Anan gəlib mi? Bu dəfə tək gəlmişsən yoxsa? Hə, anan da buradadır. Çağıracaq gedişatda. Çünki orada bəzi məqamlar var. Elə Günaygil oldu yoldaşın gedi, səhv eləmirəmsə. Günaygildə qoşulacaq, açıqlamaları olacaq. Amma bir anonslara baxaq. Arvadı tərəfindən şiddətdə məruz qaldığını deyən Faiq hansı sirləri açacaq? O niyə zərintacdan övladını geri almaq istəyir? Ötən gün keçmiş həyat yoldaşının qardaşı tərəfindən döyüldüyünü deyən Atəşdən xəbər var. Hadisə baş verən yerdən. Görüntülər Gəl Danışda. Bundan başqa 5 aydır ki, yoxa çıxan gəlindən və qardaşı tərəfindən döyüldüyünü deyən İradədən xəbəriniz olacaq. Az sonra Amil Xəlilin təqdimatında Gəl Danışda. Verilişin baş sponsoru Herba Flora'nın zərif çayları. Sponsorlar həkim endokrinoloq Jale Oktayzadə, Azər Hüquq Mərkəzi, hüquqşünas Tahı Hüseynov, uzman cərrah Ayxan Abbasov, Qayıdış Rehabilitasiya Mərkəzi, Narkotika, Songoy, İsmailı'da yerleşen Şöhlətoğlu İstirahət Mərkəzi. Bəli, bax, bu məqamlara aydınlıq gətirəcək və təbii ki, Fərahimlə bağlı da danışacağımız məqamlar olacaq. Fərahim, ötən gün mən söz vermişdim, çatdıra bilmədim. Reklamlardan veriliş bitəndən sonra, daha doğrusu, verilişdən sonra nələr baş verdi? Biz deyim, mən söz vermişdim ki, mütləq qaydada tamaşaçılarımıza təqdim olunacaq gedişatda. Gedişatda təqdim olunacaq. Agil Cəfərov qonağımızdır. Gəlin qonaqlarımızı alqışlayaq. Milli Elmlər Akademiyasında səndi. Könül Qasımova, İctimai Birliyin rəhbəri. Nürəddin qardaşımız, Qayıdış İctimai Birliyi və Rehabilitasiya Mərkəzinin rəhbəri. Salamlayırıq. Və böyükən bir alqış gəlməli təbii ki. Gözəl insan, gözəl şəxsiyyət, Vahid Əliyevə. Biz onu çox istəyirik. Sataşıram arada, mübahisə edirik. Amma hər dəfə olduğu kimi mən özü də bilir ki, xətrini istəyirəm. Baş qarşıq ilə bu günlərdə burada olacaq təbii ki. Vahid müəllim, siz Lailəni tanıyırdınız. Lailə burada dediniz, ay, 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 belə gəlin. Dilli qız. Hə. Belə, onun yoldaşı ilə qaynanası burada olanda siz gələ bilmədiniz, səhv eləmirəmsə. O artıq istəyinə çatdı, onun da məsələsini həll elədi. Amma barışığa qəti şəkildə yox dedi. Bəli. Ana isə nə dedi? Dedim ki, bəs ola Nadilə xanım, dedim ki, birdən Lailə günü sabah dedi ki, bəs mən başqa adamı istəyirəm, ona 5 ayda, 1 ayda ayrılmışsan, gedim ona ərə, nə deyərsiniz, dedi, geçsin. Burada ananın günahı var idi mi qızının bu formada sərbəst olmağına? Yəni, bir ana o sözü dərhal deməli idi mi, deyir, geçsin də, getməlidir, ərə getməlidir. Valla, bilirsən necədir vəziyyət? Elə dəyişir ki, ay Amir, heç nə deyə bilmirəm. Mən yadındadırsa, biz burada Lali idi də, pəmonu da.
Lale. Lale. Oturanda biz çok çalıştık ki onu hayat yoldaşıyla çekiden idiler. Bəli, bəli. Aysa, onu barıştıran ama ki bilirsen o ağıllı iş görüp şeyde barışmadı. Niye? Çünkü bilirsen herhalde oğlan xeyri neydi? Çünkü ben onu aile kadını hiss eləmirdim. O hele yaş bilmirəm, hələ yaşa dolmuydu. Ailə qurmaq üçün yaşa dolmuydu. O yaşa. Anası da yaşa dolmuyub, anası da deyir əcəb eləyir. Nə eləyirsə düz. Çünki nə donudu? Qız anadan görüb götürər də, başa düşürsüz. Qız bizi anadan günahlandırdı, ana götürər, ki biz çox. Amma hər halda oğlanın xeyrinə. Oğlan çox qabiliyyətli oğlan idi. Mən burada görmüşdüm, verilişdə görmüşdüm. Çox qanacaqlı və sözün üstündə durdu da qızılları təqdim elədi və deyərdi ki, mən heç qızıl mənim deyil, məndə yoxdur. Özdə könül anam, o qız təxəyyülündə ağatda oğlanı axtarır. Tapacaq mı sizə görə o cür qız? Xeyr. Zaman yadındasa Laliyə mən dedim ki, mən ingilis, sonradan fransız klasik ədəbiyyatını oxumuşam. Orada böyük şəhərlər, oradakı romanlarda belə yazılıb ki, böyük şəhərlər həmişə əyalətdən gələn insanları udur, başa düşürsən, udur. Ağatda oğlanı tapmaq üçün özdə prinses olmalıdır axı. Gəlin baxaq, gəl, yox, niyə elə qəlbinin gözəlliyinə vurulan ağatlı oğlanlar var ki? Qəlbin gözəlliyi ilə çörək yemək olmur, evdə yaşamaq olmur. O ağatda oğlanlar Lale üçün adına razı şpritsdir. Gəlin, baxaq, nələr baş vermişdi Fərahimin son sözü belə deyə verilişdən sonra, çünki vaxt çatmırdı biz ona söz verməyə. Gəlin, baxaq, nələr baş verdi verilişdən sonra. Qızın söhbətinə nə vaxtdə qoyuldu? Qoyuldu. Aldınız? Aldım. Razısınız? Sağ olun, var olun. Allah köməyin olsun, buyur. Bir də, yəni, mən öz haqqıma düşən şeylərdən danışıram. O yorumlarda ola bilər indi mənə də hamısı istəyir. Ay qardaş, onu nə edirsən, sən danışırsan? Yəni ki, o orada... Sən həyatı bu yorumlara uyğun qoyulsun. Mən o yorumlar demirəm, çünki tağım əlim, orada mənim məsəl üçün bacımın ailəsi var, orada baldız adı, elsat. Bu ucu burada yəni deyirəm ki, nöqtə qoyulsun, onun orada yorumlara yazmağın heç bir mənası yoxdur. Olmaz, ham rəyini bilir. Heç biz nə yazmırıq, heç nə yazmamışıq. Heç bir şey yazmamışıq. Qızılları verdim, xoşbəxt olsun qızım. Qutardınız bu ailə ilə bu gündən sonra? Adlarını çəkmirsiniz. Hələ ev telefonuna, heç bir telefonlara zəng eləməsin. Siz də onların adını çəkmirsiniz, Fərahim. İnanın, bəlkə bir 100 adam Fərahimlə evlənmək üçün zəng eləyib hətta. Bəlkə 100 adam zəng eləyib ki, çox tərbiyəli, mən istəyərdim qızım onu. Allah eləsin. Bir dənə bir şey deyim, Amil müəllim. İnsan, Allah şahid, yəni burada mən çıxıb burada Tağı müəllim, özümü aldadıram, ha, Tağı müəllimi yox. Tağı müəllimi aldada bilərəm, sizi aldada bilərəm, burada oturan müsifləri aldada bilərəm. Mən ambaq Allahımı aldada bilmərəm, Allah oradan hər şeyi şahid. Mən Lalədən 5 aydır bir dənə... Və salam, çağılığım var olun. Şirin dili işitmədin. Şirindir. O insan dili olsaydı, o insanda sevgi olsaydı, o insanda ailə məsuliyyəti olası olsaydı, deyərdi, əlini ver əlmə. Var. Sevgi nəkar ola bilərdi. Siz sevgi əsasında evlənməmişsiniz, sağ olun. Nə deyim? Yol açıq olsun mu? Olsun. Günüş sabah Lalə desə ki, ana, mənim istədiyim oğlan var, onunla evləndirəm. Evlənsin də. Demərsiniz, ay bələ, qoy bir il, iki il keçsin. İstəyib belə 5 aydan sonra evlənsin. Ailə qurmalı deyirik. Tanımaq istəməzsiniz oğlanı, bəlkə o da onun kimi alınır. Yox, daha bu bir daş idi başıma. Mütləq tanıyın. Əsas odur ki, qızılları olsun oğlanı. Hərəsi söyüldü balamı. Qızınla, namus qeyriyyət, heç nə geri qayıtmır. Yox, siz tanıyın. Heç nə qızınla ölçülür. Mənim pulum olanda, bəlkə də çoxları pul tanımırdı. Valla düz deyirəm. Tək qadınam, Allaha şükür, heç kəsdən deyilsin. Bana böyütmüşəm gözümdə var. Gəlin, sualı daha ciddi qoyaq da. Bir daha, bax belə, araşdırmadan ailəni verəcəksiniz mi qızı? Heç bir. Hamıya da tövsiyə edin. Hamıya da yalvarıram. Ay qız anaları, qız ataları, oğlan evini bir araşdırın. Görün, uyğunsuz mu? Gedib orada problem yaşayacaq mı? Yoxsa belə nəyə lazımdır bu? Bunu xalam oğlu qədə təriflədi. Az qala qızı heç toysuz aparıb verir. Qədə təriflədi. Özür istəyirəm, bu ailə dağılmağının mən səbəbini, kökünü
böyüklərdə görürəm. Çünki o deyir, razılaşır hər şeyi. Mümkün deyil, o qız Laləyə hökmələmək mümkün deyil. Qızının xasiyyətini yaxşı bilir. İstəmədiyin yeməyi yiyə bilməzsən də. Ay, sağ ol, istəmədiyin deyil, yeməyi yiyə bilməzsən. Bir kəlmə sözüm var, Laləni xoşbəxt olsun. Amma həyat qızıl, ev deyil. Sağ olun. Tək ki, xoşbəxt olasan, yarim. Buyurun. Sən cavansan, mənim qardaşım. Dünya qoca dünyada. Yox, yox. Mənim dediyim, deyəcəyim başqa şeydir. Sən görübsən mi həyatda hələ? Yəni, gör, indi mən şeydir. Ya, mən nələr görürəm hələ dünən. İndi bircə şey deyim. Heyvə ağacından nar yığmaq olarmı? Yo, çalaq olsa nə olmur? Eləyirlər. Yelli məsmədən kim törüyə bilər? Yelli məsmə. Aha. Anası yelli məsməydi, görmürdün, balasının ayına qalmır. Gələcəyini düşünmür. Evlənin evlənsində yelli məsməsi. Onun yaşında olanlar aqillik səviyyəsində olurlar. Bizim nənələr, bizim aqil nənələr, bizim aqil analar. Bu oysa oturub kameran qabağında çox adi qızı haqqında deyir. Evlənin evlənsində, ələ gedir geçsin də. Başa düşürsünüz, bu adamı... Bunu şeydə, kızının... Anadadır da günah. Konkret, anasının balasıdır. Ama ben pis bir ben sənə nə deyirəm, ay qardaş, heyvə ağacından nar yığmaq olmaz. Tardı getdi. Vahid müəllim, ana qızılın dalınca gəlmişdirsə, başqa nə gözləyək ondan? Necə? Ana qızılın dalınca gəlmişdirsə, ondan nə gözləyək? 5 ayın evliliyinin qızılın dalınca ana gəlibdir. Buyurun, Aqil müəllim, buyurun, buyurun. Mən də düşünürəm ki, ümumiyyətlə, övladların müəyyən addımının atılmasında valideynlərin birbaşa məsuliyyəti olur, günahı olur. Və düşünürəm ki, ola bilər övlad elə bir yaşdadır ki, o gənc yaşda səhv eləyə bilər, səhv addım ata bilər. Yox, indi 33 yaşda böyük bir həyat təcrübəsi demək deyil. Harca onu 17-18 yaşına çıxsaq əgər, belə bir şey yaşamayıb. Amma anası yaşına görə yetkindir. Amma Vahid mənim demişkən, yazıqlar olsun ki, bəzən görürsən, bir axıl yaşına çatır, yenə də bir ağlın sahibi olmur insan. Bir məsələ ortalığa çıxanda... Ələ qalsın bir qınağa, anası yerli məsmədir. Nə, yerli məsmə deyirsiniz də, onu tərbiyələn... Hə? Bilirəm də qadın deməkdir. Bu... Allah Allah. Qardaş! Bunu tərbiyələndirmək olmur. Qardaş, mümkün deyil. Südlə gələn sümüklə gedər. Bunu mən deməmişəm, atalar deyib. Sizdə də maşallah, atalar sözü bitib-bitib təmmək bilmir. Bir də ona mürbət olar deyir, əvvəlcə əyri bitən cavan bir budaq, zənn etmə qocalsa düzgün olacaq. Vahid məlum, bilir siz deyib. Nizami Gəncəvi deyir bunu. Onun kimin atası deyib? Nizami Gəncəvi deyib. Hə, Nizami Gəncəvi. Buyurun, Vahid məlum, bilin də deyin. Nə deyin, ay qalın. Yaxşı, yox, qoşmayın, qoşulmasın. Amma Lailəyə də dediyimiz kimi bu baş verdi, Fərahim dedi, geçsin, ona xoşbəxtliyi arzu edirəm. Yazıq da oğlan. Valla yazıqdır. Yazıqdır oğlan. Əlbəttə yazıqdır. Barışsaydı qardım olardı. Mən burdan ona müraciət edir, atam balası. Get öz və bab insan tapkinan. Səhərsi gün dizinə vurulmamaq üçün ki, mən niyə barışdım? Axı, bu yerli məsmə bir vaxt məni atmışdı, televizora qədər gedib çıxmışdı. İndi mənə dedilər ki, o yerli məsmə gəlir sizlə görüşməyə. Məni ilə görüşməyə gəlsin, görüşək. Və dedilər ki, ola bir sizə zəng eləyib ki, Vahid müəllim niyə dərhal bu cür danışır? Gəlirəm indi ora. Aydındır, aydındır. Ateş, səni kim döyüb, qardaş? Salam, hər vaxt. Sən də bu döylə-döylə getdin, qardaş. Sənin bir günün olmadı, bir cüzaranın olmadı. Gələcək, yaxşı. İki uşağından ötür mübarizə aparırsan. Amma sən niyə sənətləri verdin mi, Fatma? Vermişəm sənətləri. Bir ara yuvandırdın, dedim yəqin ki. Yox, əstəxdəm. Nurəddin, götür zəhmət olmasa. Nurəddin, deyirlər bu oğlan, otur, narkomandır. Oxşarlığı var mı? Təcrübəli insan kimi. Yəni, deyirdi yaxa əlamətlərini, mikrofonu yaxın tut. Bu adam and içir ki, gedək yoxlayın məni. Gedək yoxlayın. Bakırla. Oxşamır. Oxşur, oxşamır. Yox. Bakırlarda belə bir söz var. Çilet vurmur. Çilet vurmur, yəni oxşamır. Oxşamır. Nə baş verib həmin günü? İstəyirsiniz hələ sujetə baxa bilirikmi? Yox, baxaq bəlkə sonra. Çatır mı vaxtımız? Məncə çatır. Çatır, gəlin, anası bura gəlmişdi, Heyvə Gül xanım, bildirdi ki, mənim oğlumu döyüblər axşam saatlarında qız tərəf.
Güneycil de izleyir. Güneyin özünden son zamanla inanırım açık deyim səmimiyyətinə. Görə bunu da etiraf edəcək mi? Əli var mı bu işin içində? Baxaq sujetə, ekspertlərimiz də gəlir yavaş-yavaş. Baxaq. Neçədə, harada olub? Bax, bu, daha doğrusu o ünvandayıq. Necə olub? Hə, Dılali xanım, qonaq var idi evimlə, qonağı yola salırdıq. Qonağı yola salandan mən o binamızın blokdan qayıtdım uşaqlarla qalxam evə. Qalxandan uşaqlar deyir ki, mağazinə getmək istəyirəm. Uşaqlar kimdir? Nəvələrim də, Rasim Amin. Mən elə blokda gözlədim uşaqları. Ateş deyir ki, girin mağazinə çıxım. Sonra gördüm, burada nəsə səs-küy gəlir. Hə, heç fikir vermədim. Sən necə olardı? 10 tamam, 11-ə işləmiş olardı 5-10 dəqiqə. Fikir vermədim, deyim, yəqin uşaqlardır. Gördüm, yox, möhkəm münaqişə var. Möhbət dedi ki, şeydi, qonşum. Dedi ki, elə bil ateşin səsini oxşuyur. Hə, gəldim ki, burada bəs ateşlə tutaşıblar. Hə, bax burada, maşınla dayanıb, qara maşınlı Mercedes. Kim var idi orada? Ayaq üstəydi hamısı, Çinlə yox. Yəni, bunu dartıblar içəri, aparalar harasa. Kimlər, adlar? Tural, ateşin keçimiz qayını. Bir də şey, Namik, Elgün, qardaşlar. Amma şoförü tanımadım. Yəni, bunlar da cümlə... Namiklə Elgün kim? Qardaşdırlar, arxa binada olur. Şey, hərdən? Yox, ateşi tanıyır, burada dostdurlar, nə bilim, belə... Yəni, heç unamazdı ki, onlar buna qoşula, gələ buna yığma yığa. O münasibətindən gəlib, yəni, qurğadı ilə. Burada bir başqa məsələ yoxdur. Burada da daha yaxınlaşıram ki, heç tanımırdım o uşaqları. Dedim ki, şey, Elgün, nə olub? Dedim ki, bura sizin üçün amilin verişi deyil, şov görsədəsiniz. Bura sizin üçün amilin verişi deyil, anam bala gedir, şov görsədəsiniz. İndi o şov mən sizə göstərəcəm, ateş oturur maşına, aparırıq onun dərsini verməyə. Deyəndə dedim ki, bala, nə olub, nə məsələ? Dedim ki, məsələni öz qəşək bilir. Dedim, nə məsələ? Əcəb eləmişəm, çıxmışam, yaxşı eləmişəm. Burada kiməsə qarışacağı var, dedi, ateş özü bilir. Yəni, mən Turalı tək buraxmayacam. Deyin, Turalı ilə bir dalaşan var ki, bələ, onlar dalaşıb da çıxıb da gedir. Mən də çıxmışam haqqımı tələb eləməyə. Burada meydan suladılar. Mən telefonu qulağıma aldım. Yüz şey yığanla, bunlar oturdu maşına qaçdı. Uşaq gəldi, dedi ki, ağlaya-ağlaya, qorxa-qorxa qaçdı ki, ikisi də. Dedi ki, Günay, mən yenə uşağın sözünü deyirəm, mən görməmişəm. Dedi ki, Günay durmuşdu o tinlə, o tərəfdə, deyir, o kişdə. Bizə əl elər ki, gəl, bizə gəlmədik, tez özümü soxduq marketə, yenə dava düşəcək. Mən hər tərəfli qoruyuram uşaqlarımı, bu hara gəlsə mənim uşağımı kəməndə sarıb. Xayiş edirəm artıq dərəcə, məni dönə-dönə xayiş edirəm ki, məni saxlaya bilmir, o birinə alın verin, mənə keçsin, harada azad yaşayır, yaşasın, məni rahat bıraxsın. Mənim oğlumu, məni, qızımı rahat bıraxsın. Bütün günü polis, məhkəmə, valla, uşağıma 1 manat çörək pulu tapıram, sonra mən taksilərdə tökürəm. Xırdalan Meytabat, Xırdalan Meytabat. Qeyd edim ki, Lalə Ülvi qızı əməkdaşımız orada bir neçə qonşularla görüşdü, məhəllədə qalan bir nəqədi gənclər şəhərcində qalan qonşularla görüşdü. Heç kim bu cinayətin baş verməsini təsdiq eləmədiyib və bildirdilər ki, yəni görənlər, danışanlar hadisəni eşitmədiklərini qeyd ediblər. Amma mağazanın önündə də bu kameralar var, baxaq. Burada 200 nəfər var idi. Kişiliyiniz olsun, insanınız olsun, mədəniyyətiniz, mərfəsiniz olsun. İnsan gördüyü haqqa göz yummaz. Burada bəlkə 200 nəfər var idi. Hamı görüb, amma dillənmir. Hamı görüb, amma dillənmir. Şəxsən həmən o şahidi görən, həmən axşam məni küylədi. Polisi mənə o çağırdı, indi qaçdı gizlənini. Ayb olsun heylələrinə, həqiqətən ayb olsun. Ateş onların harada olsa, harada olsa ateş onların az da olsa, günlə üstümkasına kömək eləyib evinə qalxılmağa. Ayb olsun bu yetimlərin heylələrin tutsun. Mən deyirəm, bunda xarş edirəm səsləndirəm. Burada bəlkə 200-300 adam var idi. 200-300... Mən deyirəm də ki, bura məhəllə kimi bir yerdir. Əslində, nəsə olan kimi hamı işləyir. Yə, qadın hamı, səsə kimi hamı yığışdı. Hamısı da bizi haqlı bildi ki, ay balam, sən durduğun yerdə, marketə getdiyin yerdə səni çağırdılar. Sən əyildin maşına, onun çağırılmağı hiss olunmaz. Yəni, maşın diyanmışdı orada. Bax, maşın diyanmışdı burada. Uşağı çağırdılar, çağıranda uşaq başını əyib aşağı, deyiblər ki, qapına çıxı, gir otur maşına. Bu da deyib, niyə? Baxır ki, Tural da oturur. Təkrarlamaq olmasın. Ondan sonra münaqişə başlayıb ki, sən nə danırsan, sən bu qədər qudurmusan, gəl mənim məhləmlə, onun məhləsi deyil. Tural o sıradan görmüşsünüz, o tərəfdə olur, 14-cü binada. Bizə heç qarışacağı yoxdur, yəni o insanı 3 ildir buralarda görən olmayıb.
O kardeşler de arka binada olur. Yani bizim onların məhləsine, onların bizim məhliyə qarışacağı yoxdur. Yani bugün orada kamçıydı, marketdi, girer malını alıp çıxar. Neler baş verdi kısa aradan sonra biləcəksiniz. Həqiqətən mi? Qonşular anonimlik korunur. Instagram'dan Amili Xəlil səhifəsinə yazın. Olub olmayıb, sadəcə, onsuz da yazanda bilirəm də bu qonşudur, qonşu deyil. Aysin xanım da aramıza qoşuldu manaflı. Birazdan danışacaq nələrin baş verdiyini. Amma orada bəzi məqamlar var idi ki, açıq deyim, orada qeyri rəsmi idiniz, səmimi idiniz, daha doğrusu mən bunu açıq deyim. Amma gəlininiz bugün danışacaq. Bugün də deyir, mən bəzi məqamları açacağım. Bugün nöqtə olacaq bu söhbətə, qısa aradan sonra. Çay içək çək. Vahid mənim çay içməyimə də qarışır. Zəhmət olmasa Vahid mənim üçün də. Çox xahiş edirəm. Baxma da, indi gedər kənarda sonra deyər ki, Amil su içir orada, çay içir. Yaşlı adamdır da, indi pis mənada demirəm. Olar. Ürəkdir Vahid müəllim. Vahid müəllim, sujetə baxanda təəccübləndiniz. Təəccübləndim, bilirsən niyə? Mən getdim, çıxdım keçən əsrin əvvəllərinə. Oy. Bəli. Onda Bakı məhlələrində qoçular var idi. Aha. Qoçular var idi. Mən başa düşə bilmirəm. Bu insan gəlib haqqını tələb eləməyə. 3 ildir ailədən, yəni boşanıb. Bəli. 2 uşaq bunun ixtiyarında, yəni 3 ildir bu uşaqları bu iş edir və birdən bu insanın boynuna, deməli, uşaqların alimentini qoyurlar. Bu hansı qanuna, mən bilmirəm, bəlkə də ola bilər qanunlardan xəbərim yoxdur. Hansı qanuna çıxışır ki, bir uşaq anada, 2 uşaq atada, və təzdən ata yenə də 3 uşağa görə aliment versin. Və insan özünü müdafiə eləmək üçün, haqqını müdafiə eləmək üçün efirə çıxır, efirdən xahiş edir ki, məni müdafiə eləyin. Və birdən qoçular peyda olur ki, sən niyə efirə çıxıbsan? Amma mən açıq deyim, Vahid müəllim, inciməsin Heyvacül xanım da mənə. Mən sadəcə o hissəyə tam inanmıram. Nə üçün deyirəm? Çünki bu bəzən bəzi şikayətçilərimizin əlində olur. Yəni ki, deyir mənə deyir, niyə çıxdı falan. O sizin haqqınızdır çıxmaq, Vahid müəllim demişəm. Bəli, bəli, bəli. O sizin hüququnuzdur. Amma bunu bura calamaq düzgün saymıram mən. Mən düşünmürəm ki, bilmirəm. Çünki siz orada olmamışsınız. Ateş olub və deyirsiniz orada öz adınızla ki, bizə deyirlər ki, niyə efirə çıxmışsan? Amma nədənsə bu söhbətə hamısına inana bilərəm, haradasa bəzi məqamlara. Amma mən həmin oğlanı da qoşacağım bugün. Bircə şey deyim sənə, mən səni dərk elədim, istəmirəm artıq emosiyan geçsin, energiyan geçsin. Ona görə də bircə şey deyim, Allah Teala bizi qadın şərindən qorusun. Mənim qardaşım. Amin. Sən hələ cavansan, çox şeyləri bilmirsən. Məkirizənən. Hə? Məkirizənən. Məkirindən də şərindən, məkirindən qorusun. Mən elə məkir... Sadəcə olaraq sözü tapa bilmədim, ona görə də. Bilirsən necədir? Yox, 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 yox. Ah, qadınlar. Ağıllı iş görürsən, 30 yaşında kimi evlənməyibsən. Danışacaq. Aysel xanım da bəllidir indi artıq söhbətləri, dediyimiz kimi, digər qonağımız da olacaq. Ateş, kim hücum elədi sənə? Salam, amin. Hücum deyəndə, o bəyək dedizə Tural. Tural, yəni, Tural nədir o? Necə oldu? Yəni, heç bir maya işini eləyəməz ona qalanda. Nətər deyim, o elə adam döyəndir, elə birinci bacısına bir şey deyər ki, müstəntikdən arı aldır. Yox, indi onu bildirmək, sənə hücum olunub, olunmuyor. Səbəblərini deməliyəm də, qurban, mən çünki danışamıram. Yaxın, tutun da mikrofonu olmaq saxlar. Açığı istəmirəm də mən. Qoy, mən onu deyim ki, Günayda, Günay, hər vaxtın xeyir olsun. Günay, salam, hər vaxtın xeyir olsun. Xahiş edirəm, xəttə gözlə və dinlə. Aha, buyur, buyur, davam elə. Uşanı mən döymüşdüm, uşanı. O maşında oturmuşlar, sən şüşəsini döydün, niyə? Deyim də. Dedə, mikrofonu normal saxla da. Həmən günü, valla, həmən səbəsdə. Həyəcanlanma. Aha. Ailə stresdən... Necədir, Amil, dəhşətdir.
faciə doğrudan dəhşətli. O əsrdə, o dövrdə yaşayırıq ki, mərdi qova qova namərd edirlər, başa düşürsən. Mənə yer eləyən bir böyük kimi, bir aqsaqqal kimi mənə yer eləyən bax bu şeylərdir. Mərdi qova qova namərd eləməzlər. Danışa biləcəksən mi? Ay, Günay. Bəli, eşitirəm. Eşitirsən mi? Günay, hadisə olub olmayıb. Necə olub hadisə? İlk yaxşı səndən eşitək. Valla, mən evdə idim həmən günü. 6-cı gün olub da hadisə. Mən evdə olmuşam. Mən heç həmən günü mən düşməmişəm marketə falan. Anam da işdə olub, işdən gec gəlib, yəni probka ilə əlaqədar olaraq. Yəni, mən evdə olmuşam. Axşam saatlarında qardaşım evə gəldi. Qulaq asın. Qardaşım evə gəldi, mən onda bildim ki, nəsə baş verib. Nəsə dedim, baş verib. Hə, dedim, nə olub? Dedi, Günay, bəs deyir, mən dostları ilə, həmin o adı çəkilən dostlarıdır. Onunla bərabər, dedi, biz marketə gedirdik. Yəni, o şəhərdirsə çoxdur market. Yəni, onların deyir ki, dövlətindir də. Yəqin ki, o yolu da dövlət, o şəhərdir, yəni dövlət qurub. Onların deyir ki, deyir, mənimkidir, səninkidir. Yəni, buna da bir aydınlıq gətirin. Yəni, bunun da dostları, əslində qardaşım maşında olub, dedi, mənə anlattı ona görə. Deyir, mən maşında oturmuşdum, dostum düşdü ki, burdan su çörək alım, nəyisə alacaqdır. Deyir, onda da ateş yaxınlaşıb, həmin maşına, qapısına yaxınlaşıb və qardaşıma deyib ki, bu dəqiqə düşəcəksən aşağı, səninlə söhbətim var, səninlə danışacağım. Artıq bizi dava-dava edib də. Qardaşım da deyib ki, yer çıx get və özünü məndən xaçanı uzaq elə. Yer çıx get də məhkəmələr qanun var və artıq yerdə orada işini həll elə. Keçən zəvədə gəldi, heç düzəməli danışmadı, dava yaratdı məndən, mən döydü orada. Öz qohumları evadlıyla. Bu səfərdə özü gəldi, yenə ilişdi. Bu insanlar, yəni, eyni məhlədə yaşayırıq. Valla, biz də bezmiş yaxıq bu şeydən. Biz də son qoymaq istəyirik, yəni. Bu, artıq həmin vaxtı dirəşəndə qardaşım dedi ki, yer çıx getdə, artıq get qan xata uzaq elə məndən. Və mənim iki uşağımı orada görüb. Özü dedi, dedi, Günay, səni kövladında gördüm, Asinlə Amini. Ona görə də heç dinmədim. Dedim, çıxım, gedim mən buradan. Uşaqların yanında da keçən sıra bizə əl qaldırdı, bizi gözdən salmaq üçün. Amma özü gözdən düşdü. Mənim uşaqlarım gözünün qarşısında mənə əl ataraq. Sonrasında da bunda da qardaşım görür, Günay, dedi qardaşın ki, ayıbsı çıxar dedi. Günay, bir saniye. Qardaşın buyurun. Dedi ki, o pəncərəni döydü və mübahisə elədi. Belə bəli, bəli, qardaşım dedi ki, özü mənə yaxınlaşdı, pəncərəni döydü. İndi bir dəqiqə dayanaq. Bunu təsdiqlədi. Niyə döydün? Kim? Bir də gözlə, Günay. Yox, göz deyil. Mənim iki gözüm uşağımdan başqa heç nəyə görməyən insanların naxərəflik görənməzlər. Uşağını mən döymüşəm. Niyə? Yavaş sana da, bundan qulaq. Bu işdən məni çıxartmışdılar axı, dedilər, demədilər. Hə. Qədə getdim, almıyam, 7 günüm var idi. Mədərimə bir kupla şehir dedi, dedi ki, alınmır, da işləyən mərik. 7 günümə pulum verdi. Moykadan belə yola saldı. Keçəndə mağazinə, aynı yön alacaqdım da uşaqları. Qonaqları yola salandan sonra gördüm bunu. Bu da 3 ildir birdən iki biz tərəfə gələn olmayıb. Gəlməyib. Kim? Bu kim? Hə, Tural. Qaynın? Hə, Tural. Gələn olmayıb. O gəlməməkdə mənə də sərf edirdi açığı. Uşağı görəndə mən uşağını döydüm. Tanımıram, mən yandaş uşaqları. Sonra deyirsən ki, qoy deyirəm. Abba, qardaş, bir səbəbi izah elə də, niyə döydün? Mən tanımıram, hətta bə deyirəm də. Tanımıram o böyür yandakıları. Döydüm, dedim ki, üzrü bil, qaqa, çeyrəsindən, yəni mərfətlə də olar bir dənə turalı. Dənə mən sözümü deyim. O bir dənə düşər ki, Temmualda mən davı eləyən olsaydı, uşağa görə bu boyda maddə edməyən qalmıyor. Davı eləyən olsaydı, iki körpəm yanımda olurlar, o uşağını mən döyərəm. Ona mən istədim ki, bir kəlmə söz deyim də, sözümü deyim. Nə söz demək istəyirdin? Nəyi demək istəyirdin? Elə bu barədə deyəcəkdim də. Nə deyəcəkdim də? Məlim, işdən çıxardırlar. Hə, işdən deyirsən, məni o çıxardıb? Yox da, yəni, deyəcəkdim ki, bu da başımın boyda şey gəlir. Gəl, bir dəqiqə səndən danışmaqın zəfə 26-cı tabı olanda polis bölməsindən. Nə dedim ona? Dedi ki, qaydasına qoyacam. Axın zəfə qaydasına deyəndə 3 il bundan qabaq deyə və 3 ildir mən qayda görmürəm. Qalmışam 3 dənə dul, bir də bunun əlində. Əsas da şimdi, dulun biri getdi, 2 dənə dulun əlində qalmışam. Qardaşım, mən istəmirəm. Keçirəm bölmənin qabağına, məni də sarırlar bunu da.
Bilmir də mən gəlmişəm. 4 yaşında uşaq koridorda konfetlə oynayır. Demirəm rəisdən nəsə. Bu da rəy şey ərizə yazır. Mən istəmirəm də qardaş 4 yaşı var. Hə onda olan uşağı. Hə. Günay. Konfetlə koridorda oynamalıdı. Polis bölməsində olanda görürəm uşağım təmtəş qalıb koridorda və o da içəri. Polis bölməsində deyir koridorda uşaq tək qalıb, sən də içəridə ərizə yazmısan. Olub belə bir şey? Xeyr, xeyr. Mən anamla getmişəm, qardaşımla getmişəm. Orada həmən 26-sının günün deyir. Mən tək getmirəm, bu günə qədər heç yerə getmişəm. Yox, xeyr, qardaşım nə deyir? Kimi getmişəm. Qardaşın nə deyir? Niyə döyüb bu oğlan pəncərəni? Atəş niyə pəncərəni döyüb? Nə məqsədlə? Dava-dava eləyir. Bu insan qan xatasıdır. Yox, mən pəncərəni döyürəm, bir səbəb deyirəm. Günay, pəncərə döyülürsə bir səbəb deyilir də. Nə deyib bizə? O səbəbi özü irəli sürsün də. Nədir atəş? Bir səbəbi deyirəm də, işlə bir kəlmə deyəm ki, da indi bununla bu çörəyi kimə qazanır? Ax, bu üçün səninlə bir ünsiyyəti olmayıb. Niyə bu dəqiqə sən cavabı? Olub da, baxın, zəfə bu 26-cı dava olmadı. Ha. 20-si onda da mənə deyir ki, yəni yaxşı olacaq, yaxşı olacaq deyər, çıxır gedir. Tapamır. Kimə də bir salam yazmıram. Məni atırlar bloka. Müəllim, Allahdır, telefonu biz tapmışdıq. Telefonu aldı, mən polisə təqdim eləməliyim. Polis andaman elə ki, Polat müəllim. Telefonu tapanına gətirib verərsiz. Kimin telefonunu? Turalım. Düşmüşdü, müraqişədə düşmüşdü yerə. Demişdi, axırıncı müraqişədə? Hə, 26-sı. Telefonu tapdım, demişdim ki, gətirib verəcəm sizə. Tapsaq, 5-5-i getdim axtarmağa. Bu da həmən gün çıxmışdı kvartiran tutmağa. Aşağı bizdən aşağı İstanbul var, orada kvartiran tutar. Niyə? Ayrılır da çıxır evdən. Valla ta bezib. Uşaqlarını ona götürüb bir ailə həyatı qurmaq istəyir. Hələ bura çıxmamışdı. Ondan sonra, davadan sonra biz fikrimiz ciddi oldu bura çıxmağı. 5-5-i dapardı uşağı da verməyə. Orada dava düşdü. Bunun 5-5-i dağılıb, bütün də sənətlərini götürüb. Orada görənlər var. Biz getdik 5-5-i axtaranla bunun telefonu kolun yanından tapdıq. Mən ona verməkdə, Tural dedik ki, telefonu vermə polisə, telefonu vermənə, mənə sənətlər verəcəm, sənətlər bizdədir. İndi o sənətləri, bax, hələ gedib işləmirik, uşağım qalıb kör keçər, bir dənə sənət əlində yoxdur. O boyda bina hamısı, Atəşin sənətlərdir. Bütün sənətlərdə, Günay, Atəşin sənətləri var sizdə. Paltarlar hamı uşaqların. Bir dəqiqə, bir dəqiqə, mən bayaqdan dinləyək. Kəsmək istəmirəm. Buyurun, səs verin. Orada yalan yanlış danışır, telefon tapıb, neyiniyib. Mən birinci şəhət mən vermişəm, döylmək barədə. Bəli, eləmişsiniz ki, vermişəm. Telefonu oğlamısınız, vermişəm. Sən qorxdun, gətirdin. Oğlun atəş gətirdi, telefonu verdi. Çünki sənin qızındaydı telefon, qızında. Mən bu şikayəti mən vermişim. Gedin 102 xidmətində də araşdırın. Yəni, danışırsınız da, haqla qanunla danışırsınız. Təbii, danışırmalı. Mən hər sözümün arxasındayım. Amma onları biz, Günay, onları da... İddiamın arxasındayım, çünki faqlandı. Bir dəqiqə xarik eləm, amirəm. Bilirəm, onlar danışıldı da, mənə bu axırıncı mübahisə lazımdır. Bəli, axırıncı mübahisəni deyək. Onu da gəlin, keçin axırıncı mübahisəni. Gəlin, o telefon söhbəti düz deyil. Yox, telefon söhbətlərin danışılıb. Bizə maraqlıdır, axırıncı mübahisədə günah kimdə olub? Bax, o sual lazımdır. Amin müəllim, mən o gün baxdım, deyir ki, günah gizlənibdir. Bax, o məsələsi, olmuşsuz mu orada? Uşaqlarımı yalana alət edilir. Gör, bunlar necə qanı gözlərinin qarşısına alır, bunlar necə qanxata şərbazdırlar. Mənim uşağımı da özləri yalançılıqlarına alət edilir, utanmırlar. Siz necə vicdanın gəlsiniz? Siz nə intəhsizsiniz? Günay, sən 2 dənə, sən 10 dənə kofta gətirəcəm, 10 dənə kofta. İkisi də Rasimdə namilindir. İyinlə biləsən ki, hansı Rasimin idi, hansı aminin. 10 dənə koftanın içində seçə biləsən, sənin xəbərin yoxdur işlə də. İstər kişi, istər kişi, istər qadın, uşağından xəbəri olmayan hər şey ispasovlu insandır. Nədir? Yalan danışır. Mən o günü həmin bir demir ki, orada olmuşam. 4 tərəfi kamera çəkir. Bizim mənləni də... Bəli, orada kamera var, o kamera görüntüləri açıla bilər. Açılsın, mən də istəyirəm, arxayıram özümdən, açılsın, görək mənim qardaşım orada nə olub, nə baş verib, mən orada olmuşam, ya olmamışam. Bax, burada bir məntiq var ki, burada bir... Uşağa sual versin, xayiş eləm, Amil müəllim. Uşaqlara da sual versin, anan nə qeymişdi? Demir anasın, anan nə qeymişdi? Əslində, məntiqli sualdır, məntiqli sualdır. Yəni, o sualda verilə bilər. Amma burada bir məqam var ki, yəni, deyil, 3 ildir qaynım, özün etiraf eləyirsən ki, mənə dəyib dolaşmırdı. Yaxşı, 26-sı söhbət olmuşdursa, bu pəncərəni döyüb, siz bilirsiniz ki, siz bir hazır partlayıcı bir... Münaqişəli ailə. Münaqişəli ailəsiniz. Bu pəncərəni döyəndə istər-istəməz, İnci Məyatəş, sən onun batışaq haqqında danışmışsan efirdə, belə pis çıxmasın. Kənada da, o da qardaşdır da, bir dəqiqə Günay, o da qardaşdır da, təbii ki, açıb nəsə deysən, o onun qaytaracaq.
onun qaytaracaq. Bunu izah edirəm ki, kəş ki, o pəncərə döyülməyərdi. Bax, döyülməyərdi. Bir-bir, qoy ekspertlər baxdıqlarını desin. Buyurun, buyurun, Vahid mən, bir-bir başlayın zəhmət olmasa. Görürəm, danışmaq istəyirsiniz. Qulaq asıram hər iki tərəfə. Burada elə bir şey yoxdur. Heç bir problem yoxdur. Yəni, ailədir, olub, boşanıblar, ayrılıblar. Sadəcə olaraq burada advokat tərəfindən deməli, ATES-in 3 ildə saxladığı uşaqlarla bundan istənilən o uşaq pulunu həll eləmək lazım olacaq. Burada heç bir problem yoxdur. Sadəcə olaraq sözlə, söhbətlə, bəlkə də onun bunun şeyi ilə bir-birinə problem yaradıb qara yaxınlar. Bu lazımdır mı? Heç nədən? İstər o ailə üçün, istər bu ailə üçün. Öz də qonşu. Öz də qonşu. Başa düşürsən, ortada da, laf belə tutaq ki, siz boşansanız da yadınızda saxlayın. Ortada hər iki ailədən qalan bağlar var. Onlar da ki, uşaqdırlar. Bir uşaq orada, iki uşaq burada. Üç uşaq. Yox, üç uşaq. Başa düşürsünüz. Oldu, keçdi, alınmadı. Alınmadı, indi artıq bu... Lazım deyil. Sən beləsən, o belədir. Lazım deyil. Ortada uşaqlar psikillər. Biz hiss eləmirik. Uşaqlar hər şeydə həssaslar. Üçü də bir-birindən yaraşıqlı, gözəl oğlanlardır. Buyurun, tağım mənim. Bir misal var. Deyir, günah həmişə döyüləndə olur. O misalı ona görə gətirmirlər ki, döyülən haqsızdır, ona görə döyülür. Yəni, arığın qoruqda nə işi var idi ki? Bu günləri biz ATES-in tərəfini saxlayırıq müəyyən səbəblərdən ki, həqiqətən də ATES... Yəni, uşaq məsələsində, yəni bu döyülmə söhbətində mən şəxsən... Yox, yox, döyülmədən danışmıyorum. Ədalətli təkliflər elədi, gəldi, dedi ki, uşaqlar da verən budur, budur. Bir sözdən, hələ ki, haqsızlığa o uğrayıb, çünki gözümüzün qabağında uşaq onda olalar, ondan aliment tələb edirlər. O ki, qaldı bu bir məsələyə, qardaş, sən bilirsən ki, sən ora gedib heçini həll eləyə bilməzdin. Yəni, şüşə döyməklə o şüşəni aşağı deləsəkdir. Və bilirsən, içəridə də adamlar var. Heç adamlar oldu olma adamı mənim. Düşdü tutaq ki, onun qardaşı. Sən ona deyəcəkdin ki, niyə bacına sahib çıxa bilmirsən, niyə bunu eləyə bilmirsən? Çünki eləyən adam bugünə qədər eləyərdi. Eləyə bilməyibsə, deməli, eləyə bilməyib. Yəni, o deyir, qaşınmayan yerdən qan çıxartmaq, misal. Yəni, bu mənada biz, indi onun cavanlığı vardır, indi aydın məsələ ki, dəliqanlığı var. Bəlkə də bizim yaşa çatsa o şeyləri eləməzdi. Sadəcə olaraq, biz düz doğana əsas vermirik ki, onlar üç nəfər tökülüşsün, bunun üstünə döyülsünlər, belə eləsinlər falan. Amma münaqişənin o odlanmağına səbəb bax, sənin o şüşəni döyməyin olub. Qardaş, kəs at da, biz neçə dəfə deyirik, belə hallar olanda, qardaşım, kəsin atın belə adamları, qutardıq da sən ki, yaxın gəlməməliydin. Söhbət odur. Yaxın gəldin. Uzaq durmaq lazımdır. Hətta orada elə bir nüans olardı ki, sən ona xətər yetirərdin, deyərdilər, qardaş, sənin elə məhkəmən gedir. Deyil mi, Aysel xanım, bir qoşulun arada bir söhbətlərimizə. Yəni, səni orada borculu çıxardardılar ki, yəni günah səndə ola ola. Buyurun. Əlavəniz var mı, yoxsa hələ dinləyirsiniz? Hələ dinləyirəm. Mənə maraqlıdır ki, siz indi niyə görə, sizin sözünüzün canı nədir, niyə görə çıxdınız bura? Aliment verməyəsiniz, ya necə? Yox, iki uşaq ondadır, amma aliment xanıma tutulub, mən sizə izah edərəm, yəni bir xatırlatma verərəm. Buyurun, buyurun, Könül xanım. Valla, mən ATES bəyə bir dənə məsləhət görmək istəyirəm. Bura gələndən görürəm, tamam, çox arıqlamısınız, çox çöhmüsünüz. İki uşaq sizin öhdənizdədir. Gedin özünüzə baxın, uşaqlarınızı qorun. Çox qəşəngdə uşaqlarınız var, qəşəngdə böyütmüsünüz. Valla, ana da, ata da. Çox tərbiyəli də böyütmüsünüz. Gedin uşaqlarınıza baxın və alimenti vəkil... O da həll olacaq. Mən də günahın da yerinə olsam, Könül xanım, üzr istəyirəm. Günahın da yerinə olsam, bunun da yerinə olsam, o uşaqların xatirinə nəsə bir sülhə gəlmək olar. Valla gəlmək olar. Günah günü bu gün desin ki, efirə çıxmıram, hüquqşünaslar, vəkillərlə gəlirəm bu studiyada efirə çıxmadan. Efirə çıxmadan, verilişdən sonra. Gəlin bir sülhə olaq, ATES-ə də başı salaq ki, orada da bir qardaşı var bu iki uşağın. O da onlardan ayrı qalmasın. Bax, siz tərəfdarsınız. Ay, Günay, bir bunu da düşündə, nə ola? Mən Günay'a da müraciət edəmək istəyirəm. Mən nə vaxtın indiyənə kimi davə eləmək? Günay, bax, belə bir təklif qoyuram ortaya. Bir dənə mən sözümü bitirin, olar təklifini. Buyurun, yaxşı, buyurun sonra qonaqlar tamam olun. O deyir ki, biz göyə ilişirik, göyə bizlər günah. Amma sizə bir şey mənə çatdırım, özü də yaxşı bilir ki, bir qardaşı, o oturuver, o da ATES-in anası, onun qardaşı bizim üstümüzdə qonşudur. Onlar gəlib
gəlir buradan. Biz görmüşük, gəlirlər, keçirlər üstə qonşuya. Biz bir dəfə olsun onlara nəsə demişik. Bir dəfə onun atası gəlib, özü də gəlib. Yəni mən bir kəlmə olsun onlara söz deməmişəm, görmüşəm hətta sakitə çıxıb qapımı açıb evimə girmişəm anamın. Əslində yaxşı açıqlamadır. Xəttə ol qədər sənə qoşarıq. Yəni işləyirdim, mən onlara sataşsaydım. Mən reklam arası reklama çıxırıq. Mənim bir təklifim olacaq. Günay, yenidən qoşacağıq. Təklifim olacaq. Reklama bir çıxaq. Birazdan yenidən qoşulacaq. Qoşlar mən deyəndə qoşulsun. Danışdıq reklam arası. Təbii ki, bu məlumatları biz onun özünə verərik. Ondan sonra hər bir belə deyək, detallara aydınlıq gətirərik. Yenə də sülhün tərəfdarıyıq. Yenə də qərara gəldik ki, bir şans daha verək. Bu şans hansı şans olacaq? Ətraflı məlumat verəcəm. Herba Flora çayları. Bax, Vahid müəllimi göstərin bir. Vahid müəllimin də əlində. Çaya görə çox sağ ol. Doğrudan da dadlı və gözəldir. Amma mən biraz nədən qorxuram? Mənim mədəm çox həssasdır. Çox. Qarnımda problem yaratmaz. Yox, yaratmaz. İnanma Allaha, mən o bilir niyə o söz dedi. Çünki digər çaylar kimi insanı su başında çox üzr istəyirəm, saxlatmır. Sənə özümə inandığım qədər inandıram. Təşəkkür edirəm, minnətdarım. Herba Flora çaylarıdır, zərif çayları. Qəbul edin, yəni elə bir problem olmayacaq. Çünki mən hər gün deyirəm, açıq deyirəm, 5 filtrdən ibarət bir çaydır. Türkiyədə təhsil almış uzman cərrah Ayxan Abbasovdan, uzman bariyatrik cərrah Ayxan Abbasovdan danışım. Mədə kiçiltmə əməliyyatı həyata keçirmək istəyənlər 2 gündən sonra evə buraxılırsınız, heç bir yan təsirləri olmur. Babasil və digər xəstəliklər, əməliyyatlar da lazerlə Ayxan Abbasov tərəfindən həyata keçirilir. 055-616-84-83. Narkomaniyaya son qoyun deyirin. Nurəttin öz də buradadır. Narkomaniyaya son qoyun. Danışacaq. Valla sonra gec ola bilər. 21 günlük deyil. Yəni, bilirsiniz də, yəni, müvəqqəti ağrı kəsmək üçün deyil. Bu mərkəzdə, qayıdış mərkəzində 3-6 ay müddətinə tam qurtulursunuz. Ən gözəl özəlliyi isə qalıb işləyirsiniz. Bu çox möhtəşəmdir. Bir dostluq münasibəti var və Kürdəxanda yerləşən ərazi dəniz kənarında. Bir gün yenə də gələcəm orada, özüm də iştirak edəcəm ki, görüm orada necədir bir mənzərə. 055-422-44-40 ətraflı məlumat alın. Qiymət də cibə uyğundur. Mən bunu açıq deyim. Nurəttin də endirimlərini də həyata keçirdir. Azər Hüquq Mərkəzində peşəkar vəkillər var. Başda isə Tağı Hüseynovun, Çingiz mən narahat eləmirik. Tağı Hüseynovun rəhbərliyi altında fəaliyyət göstərən Azər Hüquq Mərkəzində siz rahatlıqla hüquqşünasımızdan yararlana bilərsiniz. Bax, orada hər zaman deyirəm, o yadımdadır mənim. Deyirəm, qardaş, indiyə kimi gəzmişsən vəkilləri, bir dəfə bura gələrdim, biz məsələni həll edəkdir. 050-55-70-727-37. Əməliyyatsız arıqlamaq istəyənlər isə Cahil Oktayzadəyə müraciət edə bilər. Həkim endokrinolog Cahil Oktayzadə bu diplomlar boş yerə verilməyib. Zobdan əziyyət çəkənlər, şəkərli diabetdən əziyyət çəkənlər, son qoyun şəkərli diabetə deyirik və Cahilə xanıma müraciət edin. 050-244-43-44 əlaqə nömrəsidir. Zəng edin, ətraflı məlumat alın. Çox peşəkar həkimdir. Zob isə həm kökəldir, həm arıqladır. Bu sirri də deyim, Aysel xanım, xəbəriniz olsun. Və istirahat eləmək istəyənlər isə, hörmətli xanımlar, bəylər, yığışın, gedin Şöhrətoğlu istirahat mərkəzinə. Bakıdan bir saatlıq yoldur. Bir dəfə belə dedim, biri zəng eləyib ki, 1 saat 25 dəqiqə çatmışam. Dedim, qardaş, sən 60-dan 50-inə sürmüşsən, mən ona neyinə bilərəm? Gedim, möhtəşəm bir yerdir və gölü, baxçası, meşəsi, uşaqlar üçün atraksiyonları da var. Şöhrətoğlu seçilən mərkəzlərdən biridir. Bax belə, sponsorlarımızdan danışdıq. Amma birazdan bir açıqlamam da olacaq. Günay qoşulsun. Günay qoşulsun ki, biz ondan bir daha soruşaq. Günay, bu şansı sənə yenidən, bax, burada. Xahiş elədim, yenidən yaradırıq. Vahid mənim biraz əvvəl veriliş başlayanda da biz əslində bu barədə Aysel xanım danışdı. Siz tıxacıları başa düşürəm. Ona görə bugünlük nöqtə qoyuram, gələn dəfə qayıb yazacaq. Amma mütləq qaydada gözəl bizim ilk təklifimiz var idi. Ki, qardaş, uşaqlar ayrı qalmasın. 3 ildir bu adam baxır bu uşağa, aliment də bunun üstünə yığılır. Haqsızlıq da axı bu. Təbii ki, məhkəmə düzgün qərar verib, amma ədalətli qərar deyilir. Mən buna bu cür deyirəm. Elə qərar var ki, düzgündür qanunla, düzgündür, amma ədalətli olmur. Hakim də neynəsin, deyir, mən ailə məcəlləsində bax bu bəndlər var, mən buna uyğun qərar çıxardıram. Amma ədalətli qərar olmur.
İndi bildiniz mi söhbət nədən gedir? Mən bayaq üzrlü hesab eləsindən. Amma mən sizdən xahiş edirəm ki, ateşə köməklik eləyək, elə alimenti, Tağı müəllim, alimenti qadından alaq verək kişi. Eləmişik biz bu studiyada, çox qadın eləmişik ona. Oo, çox qadın. Çox qadın eləmişik. Övlad, övladlarsız necə qalır? Üzr istəyirəm, açıq deyəcəm. Amma necə övladlarsız qalır? Bəli, hərbiçidən, hərbiçi olub atası, oğlu alimenti alıb atasına da verdirmişik. Həkim olub, yadınızdadır burada, həkim özü gəldi burada, yox, eləyə bilmərsiniz, elədi. Hər ay həkimin maaşından 140 manat tutulur. Hələ indiyə kim? Çox olub, çox olub. Sonra Südabə xanım var idi, ona da oğlu üçün Loğman müəllim burada təşkil elədi. Yəni, bu olur, Günay. Bəli. Bax, bu cür də deyirəm açıqlığı ilə. Yenə də deyirəm, efirə çıxmadan, səni anladım, tamam. Efirə çıxmadan, bura çox adamlar, yenə də deyirəm, yeganə verilişlərdən biridir ki, üzləşmə burada demək olar, həftədə 2-3 dəfə olur. Çünki belə gəlirlər, deyirlər, qardaş, mənim çəkinəcəyim bir şey yoxdur, çıxıram, xanım olsun, bəy olsun. Günay, indi belə bir təklif. Yenə də, indi baxmayaraq, ateş biraz narazıdır, amma deyirik ki, ortaq məxrəc tapa bilərik. Burada vəkillərimizlə, psixologlarımızla verilişdən sonra bir gün təyin edib, gələ bilsəniz, bu uşaqların bir ana olaraq, sizlə görüşünü təmin etmək və sizə vermək istəyirik. Amma, vermək deyəni, yəni qarşılıqlı. Bir saniyə, Ateş, dayan, anan da səni anlayır. Amma yenə də birinci təkliflə. Ondan sonra isə təkliflə odur ki, buna baxdığı müddətdə o aliment silinsin aramızda, nətər üstü də bura dəvət edərik, bundan sonraki prosesdə aliment yazılsın. Amma ortaq məxrəcə gəlmək şərti ilə. Bu şərt necə bir şərtdir? Amil müəllim, siz onlara necə qarantı verirsiniz ki, onlar məndən əl çəkəcək, onlar məni rahat buraxacaq, uşağımı da özümü də. Axı, bunlar mənə dişlik vermir. Yox, uşaq, bir dəqiqə, yox, Günay. Uşağı verəndən sonra da dişlik vermir. Yox, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bax, bunları da deyirəm. Hər ikinizdən, şəxsən öz telefonum üçün video çəkəcəm öz telefonumda və hər ikiniz də söz verəcəksiniz, bu milyonların qabağında olan bir sözdə. Amma uşaq o demək deyil, ateşkilə getməyəcək, qonşudur. Bir gün orada qaldı, iki gün atadır da, atasıdır. Gedər bir gündə qalar orada. Aliment məsələsini isə elə bu barışıq olandan sonra məhkəməyə veririk sizin adınızdan bu dəfə. Bax, mən açıq deyirəm. Günayın adından məhkəməyə verəcək ki, amma ortaq məxrəcə gəlməklə, o işləmirsə, ondan durub 200 manat, onsuda heç bir hakim yaza bilməz ki, işləməyən adam laçın qeydiyyatı durur, mən bir uşağa 200 yazım. İndi bilmərəm 300 manat üçünə bir yerdə, 350 bunu zaman göstərəcək, zaman. Zaman. Mən demirəm ki, mən uşaqlarımı istəyirəm də, versin uşaqlarımı. Eşq olsun. Razısan mı görüşə, konkret o suala cavab ver. Bəli, çalışaq bir gün vaxt təyin edəsiniz. Bax, bax, bayaq Vahid müəllim, bayaq Vahid müəllim biraz əvvəl. Gözəl bir söz dedi. Vahid müəllimi təbrik edirəm həqiqətən, o söz üst-üstə düşdü. Deyin Vahid müəllim, Günay ilə bağlı dediyiniz. Birinci Günay mikrofona. Yox, dediniz axı, Günay, bax, Vahid müəllim dedi ki, bugünkü Günay ilə birinci danışan Günayın arasında dağlar qədər fərq var. Yəni, bugünkü... Niyə görə, axı, mən olduğum kimiyəm, yenə həmişəki kimiyəm. Amma o dəfə... Birinci, siz birinci dəfə... Ola bilər ki, mənim birinci dəfə etirə qoşuluram. Birinci dəfə danışanda, birinci dəfə danışanda, mən bugünkü Günay ilə o, deyir, yumşalım, ay yumşalım, belə bir şey... Əvvəlki günayın arasında yerlə göy qədər fərq görürəm, xanım. Və bunu hamı gördü, Vahid müəllim deyəndən sonra. Ona görə də, nə bilim, hələ... Vahid müəllim, bu təklif necə bir təklifdir, elədir? Təklif, mən bircə şey deyim sənə. Əgər mən belə bir situasiyaya düşsəydim, ölərdim, evladımı verməzdim. Qatda ailəm bir-birinə. Nəyə görə? Tağı müəllim, siz? Qoy Tağı müəllimi işləyik. Əgər valideyn olaraq bu ata əmindirsə, o evdə uşağa yaxşı baxılacaq, həqiqətən də. Mən inanmıram, hansısa bir ana uşağına pis baxsam, elə bir şey yoxdur. Amma Ateşin anası razıdır ki, uşaq anasını da görsün. Yox, yox, çox nadir hallarda, qoy sizə bir söz deyim, elə belə deyək də, olmayan analar var. Amma böyük əksəriyyət öz uşağını sevir də baxır da. Əgər Ateş özü üçün istəyir ki, gələcəkdə evlənəcək, müəyyən problemləri yaşamasın deyə, eybi yox, qoy uşaqlar anasının yanında qalsın, amma istədiyi vaxt gelib görə bilsin, həftənin müəyyən günü onun yanında qalsın, özü qərar verməlidir. Ona zorla nə Vahid müəllim, nə Tağı, nə başqası deyənməz ki, sən mütləq uşaqları özündə saxla. Mən öz psixologiyamla çıxış eləyərək deyirəm. Mən sizə bir söz deyim, mən də bir atayam da. Allah heç kimin evində ümumiyyətlə belə boşanmaları qismət eləməsin. Bu ölüm qədər təhlükəli, ölüm qədər, hətta bir ölüm bir insanı öldürürsə, bu ayrılma bir neçə insanı öldürür, bilirsiniz, mənəvi cəhətdən.
Şəxsən mən ata olsam, övladlarım böyük belə olsa, görsəm ki, ana onlara daha yaxşı qulluq edir. Qardaş, biz səhər çıxıb axşam gələn adamlarıq. Biz uşağı çimdirəməliyik, biz uşağı yedirdə bilməliyik, biz uşağı, nə bilim, o həmin o qayğısına qalıb həyatımızı ona həsr edə bilməliyik. Ya işi seçməlisən, ya da evi. Əgər qadın evində oturub uşaqlarına baxacaqsa, qulluq eləyəcəksə və mən də kişi olaraq qazanıb alimentimi verəcəmsə, qoy onda uşaqlar orada qalsın. Əxlaqlı qadından söhbət gedir. Bax, yenə edirəm. Çünki onun əxlaqı ilə bağlı hələ ki, burada başqa bir məsələ müzakirə olunmayıb. Bəli. Yox, əgər qadında bir balaca sağ-sol məsələlər varsa, elə qadının yanında heç 3 yaşında uşağı da qoymaram. Mən üzr istəyirəm, oğlan xeylağı olduğuna görə kişi kişidən xarakter götürər. Kişi qadından xarakter götürür. Çox üzr istəyirəm, uşaqlar oğlandır sizdə? Bəli. İkisi də? Bəli. Onda belə deyək, Vahid müəllim mənə xatırlatmaya da sağ olsun. Mənə görə oğlan atalıq yanında böyüyə bilməz, amma analıq yanında böyüyə bilər. Mənə görə oğlandırsa, dəqiq, qardaş, sonra Allah səndən soruşacaq. 4 yaşını keçdirsə, oğlan atanın yerində, yanında qalmalıdır. Aydındır. Aydın, mən sənə deyəm, gəlin, qoyuz ekspertlərimiz. Bundan sonra 3 dənə də arvad alsan, qardaş, o uşaqlar sənin yanında qalmalıdır. Könül xanım, konkret olaraq tez-tez cavablar verək. Günay görməlidir mi, verilməlidir mi uşaq günaya? Mən amma belə istəyirəm ki, 3 gün onlarda qalsın, 3 gün onlarda. O təbii razılaşaq. İndi 3 gün söhbət olmasa da, lap 1 həftə qaldı, 6 bazar gəldi atasının yanına. Atəş uşaqlara çox gözəl baxıb, çox tərbiyəldir. Mən keçən dəfə uşaqlarla danışdım, görüşdüm də uşaqlardan burada. Həm çox təmiz geyindirmişdi, həm də çox tərbiyəli uşaq idi. Və Atəş razı deyil bu şeylə, mən hiss edirəm, Atəş yox deyir. Deyəcəyik, Aygün, Nurəddin, sizdən əvvəl soruşum, razısız mı uşaqlar verirsin anaya bax? Belə bir şey deyim də, mən verilişdən qabaq Atəşən bir balda söhbət elədim, yəni belə deyim, insan var bir dəqiqəsində tanıyırsan da, mən Atəşən söhbət eləyəndə Rəcu Atəşi tanıdım. Mən bilirəm ki, Atəş övladlarına çox gözəl baxacaq, çox gözəl bir atada, övladları necə bir bağlıdır, necə baxır bugünkü gündə də. Çinində daşla-daşla bu insan övladlarına baxacaq, yəni onun üçün də mən atasının yanına qalmalı. Maraqlı, maraqlı. Aqil müəllim, sonra keçək. Mənim də fikrimə görə yox, Atəş uşağa yaxşı baxmaq kəsə şübhə eləmir burada. Amma mənim fikrimə görə anadır, onun da haqqı var. O da, yəni uşaq ən azı ana sevgisini də görməlidir. Daha həftədə 2 dəfə, 3 dəfə də olacaq. Amma qeyri-adi... Biz ananı onda qınadıq ki, qonşu ola, gəlib qapıda qalardın. O da dedi, qorxdum, çəkildim. Ola bilə də münasibət pozulub, ehtiyat eləyib ki... Aydın, tərəfdarısınız ki, anaya verirsin. Bəli, ana evdə isə baxırsa, deyə də olmaz. Aysel xanım, buyurun. Amma mən istəyərdim ki, barışdıraq. Barışmırlar, qardaş, istəmirlər yanı, Aysel xanım. Belə patladıblar. Amin müəllim, baxın, əsaslandırdıq da, mən bunun istəyirsə elmə əsasında nifəri yoxdur. Dedi. Qoy Günaydan soruşacaq. Oğlan uşaqları atadan tərbiyə almalıdır, qutardı getdi, uşaq atası baxmalı. Yenə də biz sizinlə əlaqə saxlayacaq. Çünki bax, indi belə bir nüansla üz-üzə gəldik. Qaynanan əslində həm barışığın tərəfdarıdır, həm barışığın. Açıq deyirəm, həm barışığın. Həm də ki, uşaqların anası ilə görüşünün tərəfdarıdır. Bu münaqişənin həqiqətən bitməsinin tərəfdarıdır. Amma bu dəfə Atəş sual altında qaldı. Ona bir vaxt verək, yaxşımı? Sizi yenə də qoşacaq efirə. Bir baxın efirdən. Bir baxın, çünki Atəş birinci dəfə mənim o təklifimdə tam razı idi. İndi qalıb iki yol arasında biləcək nələrin baş verdiyini. Atəş, yaxşımı? Bir düşün istəyirsən verişin gedişatına kimi. Düşündən deyirəm, mənim yolum uşağımın yoldur. Mən başqa vermək istəmirəm. Onu anana deyirsən mi, ana? Burada bir dəfə dedim, evə getdim, evə getdim. Mənə Rasimlə namın deyək ki, mənə nə olsun uşaq? Ola kimdir? Mənə deyimsin, Rasimlə namın. Dedi, mənə deyimsən. Ən ağır xəstəlik oldu, bu korona xəstəliyi. Bir dəfə WhatsApp-da dayım qızına, bibim qızına deyənməzdi, uşağımın səsini mənə at eşdim. Bu nətər yatıb. Bəs niyə anan tərəfdarıdır ki, verirsin uşaqda anasına? Bir görün, tam səmimi Heyvəgül xanım. Valla, mən Allah hamd olsun, onu saxlayıram, öz günlə deyirəm, ömrümün axına qədər də saxlayacağım, Allah salamat edəsin, maşallah. Yox, deyə tərəfdarısınız? Yəni, mən uşaqların gələcəyi üçün, mənim evladımın bugün bu boyda 2 il yarım istirik keçir, o istirikdən çıxmaq üçün, istəyərəm ki, oğlumun ailəsi bitov olsun, səhər biri ölkə yatada, ikisi ölkə ananın əlində qalmasın. Günay barışar mı sizə görə? Mən valla, Günayı hamı görür ki, mən Günaya nə tər qaynan olmuşam. Deyim, barışmaz. Çünki bu sərxudluğu götürüb. Nəyi? Sərxudluğa örgəşib də bu. Sərbəstliyə. Hə, sərbəstliyə örgəşib, həm də qardaşın gecə gündüz girib çıxdığı bəlli deyil. O deyir, deyil, qohumlarım mənə deyil. Valla, mənə qohum bir şey dedi, mən özüm bir az pis oldum kişiliyimlə. Dedi ki, bir qadın 2 uşağın 3 ildə görə bilməyəcək qədər nəyə kimə bağlanır.
kim belə bunu belə? Ya indi o yox, ayağına daş qoyub. Heç qoymur axıra kim. Hə də qəlbinə daş qoyub. Hə də yəni onu kim qoyub? Kim deyib arxandayım? Bunu ancaq polisdə süründürür, orada süründürür. İndi kimsə indi kömək eləyir, onu biz qarışmayaq, açıq deyək. İndi o da bir gəncdir, özü bilər. Yenə də gələr bura, burada danışarıq. Mən tərəfdarı olaram ki, o çıxsın. Burada da olsa danışsın, bir dialoq qurulsun ki, bu neçə gündür bu məsələ ilə danışılır. Nöqtə qoyulası vaxtdır, əsl vaxtıdır. Nə səlavəniz var? Aydındır, aydındır. O zaman davam edəcək. Verin mikrofonu. Xanım bura 3 gündür gəlir. Mən hər deyirəm, söz verim, hər deyim. Adınız nədir? Salam. Üstəmova İradə xanım. İradə xanım. Diqqət, diqqət xahiş edirəm. İradə xanım qardaşı tərəfindən, deyilmi? Bəli. Döyülüb. Bəli. Nə zaman? 16 iyul 2021-ci ildə. Bəli. Bir il bundan qabaq. Niyə döyüldünüz? İndi deyəcəyik bu günlərdə nə baş verib, ona görə əvvəldən başlayırıq. Xahiş edirəm, çox xahiş edirəm. Könül xanım, diqqətli olaq, başa düşürəm hər birinizi. Niyə döyüldünüz? Mənim anam 2017-ci ildə, deməli, bağı var, anamın bağı var, Xəzər rayon Mərdəkan qəsəbəsində. O bağı mənə verib. Ondan sonra... Bundan sonra qardaşlar, doğma qardaşlarla bacı dalaşdı. 4 ildir mənim başıma oyun açır. 4 ildə bunun qarşısını ala bilmirik, nə qədər vəkillərim olub. Aydınlıq, bağ söhbəti, bu döyülmə məsələsi ilə bağlı, indi biz reklam əsnasında bir məlumat əldə edək. Mama quyuya bir dənə daş atıb, indi çıxarda bilmirlər. Bunu niyə eləyirsən, ay anam, ay baş və dönüm. Oğlunun xasiyyətini bilirsən, qızının xasiyyətini bilirsən. Ya bunu elə elə ki, hərəsinə ayrıca pay verir, bağışda qutarsın, geçsin bu məsələ. Bəzən, bax, indi gedirəm, görsün, düşürük övladların üstünə. Düz deyək, xanım özü də yaşda, maşallah, məndən də böyüdü, amma ki, böyük olma ananda. Ölkə elə övladdır, onun anasındadır səhv. Yəni, sən bilmirsən ki, qardaş, biz hamımız indi valideyn idi. Mən bilirəm oğlumun nəfəsi hardan alıb gəlir qızımın. Yoxsa ki, verirəm qızıma, bilirəm ki, oğlum onu gecə ilə bəlkə bağırsana tökdü yerə ki, sənə niyə bunu verdilər? Elə şey olar. Bir düşünün də bu hərəkət eləyəndə. Açıqlama verin. Nə günahınız var sizin döyülüb bura gələsiniz? Bəli, düz deyirsiniz. Ancaq əvvələ qaydanda, deməli, mən necə deyim, anamın 3 dənə otağı var. O Nəsimi rayonu, Bakıxanlı küçəsi. Bir bacı, bir qardaşsınız? 2 qardaş, bir bacı idi. Böyük qardaşım rəhmətə gedib. Ondan sonra başladı bu söhbətlər? Yox, əvvəldən. Yəni, nə demək istəyirəm? Anamın evi var Bakıxanlıda. 3 otağı var. Neçə illər, 2005-ci ildən, bəli, 93-də atam rəhmətə gedib, orada qalırdı, böyük qardaşım evləndi, getdi, mən ailə qurdum, getdi. Xanım, sizi necə döyüdü? Harada döyüdü? Anamı döyüb 2005-dən, evdən çıxardım. 2005-də döyüdü, sizi bu yaxınlarda harada döyüb? Bu yaxınlarda 16 iyulda, Mərdəkan qəsəbəsində, demirəm, biz getdik qaldıq orada. Gəldi döyüdü? Bəli, gəldilər. Qoy, vəkilimiz baxar, hüquqşünasımız baxar, çünki bu məsələ... Ananı döyən olur. Bizə başqa cür deyilir. Bu, onda hamın gəlib deyir. Bunda Allahdan qorxmayan adamdan nə gözləsin? Anamın 3 dənə otağı var. Oturub 3 dənə otaqda tək oğlandı. Heç kim ona işlə demir. Yaşı neçədə evli deyil mi? 60 yaşı var, 2 qızı var. Hamısı, mən sizin yanınıza bir dəfə gəlmişdim. 4 nəfər düşüb. Nə oldu bəs sonra? Sonra niyə gəlmədi? Sonra, nə bilim, başqa vəkillər oldu, başım qarışdı. Sonra nə oldu bəs? Sonra yaxşı oldu. Sonra gəldin, çıxdın bura. Görürsən, Amil bəbə, belə... Gəlin, bir reklama çıxacaq. Faik buradadır, aydındır. Bu məsələyə hüquqşünasımız baxar, sonra məlumat verər. Mən ola bilə yanlış məlumat götürmək sizdən. Faikin həyat yoldaşı Zərnitaçı danışacaq. Faikin dünənki açıqlamaları çox danışıldı. Deyir, qardaş, evlənməyin, hə? Gəl görün bura, deyir, evlənməyin. Zərnitaç xanım uşaqları ilə bağlı açıqlaması olacaq və Faik, heç də yaxşı şeylər deyişdirmədim əslində gələn görüntülərdə, amma evladın üçün yaxşı da tədbirlər keçirir. Faik müəllim, Faik deyir, qardaş, evlənməyin. Evlənməyin. Hə, Faik? Salamlayıram sizləri, Amir müəllim, çox sağ olun, bütün hamını salamlayıram. Evlənməyin deyəndə Amir müəllim, yox, mən ümumiyyətlə o söz mənim özümə aiddir. Çünki mən nələr gördüm, nələr eşitdim. Kişi şiddətindən danışırdı, kişi şiddətə məruz qalmışdım. Bəli, indi hal-hazırda bu dəqiqə... Bir başlığa çıxardın, kişi şiddətinə son qoyulsun. Çünki dünən verilişdən sonra elə məqamları danışdı. Düpədüz, düpədüz. Dünən verilişdən sonra elə məqam... Valla ciddən, çıxardın. Yəni... Qardaş, biri var, biri var. Bax, bu günləri qadınlarımız, kişilərimizə maddi şiddət göstərir. Tutur saçını... Kişilərini sillək vurub ya adama. Tutur kişinin keçər saçında olan qalan tüklərini yorur ki, ged mənə filan şeyi almalısan. Bəli. Aşıq Əhrimanın şehrində deyir, qafas vurur, şillək vurur
papağıma papaq düşür. Bəli, papağıma. Bir de var ki, bu kişinin o elə vurub ki, dişleri de karnına tökülüb. Kardeş, indi öz aramızdır. Bu döyünməklər olanda yaxşı, bunun anası, atası. Məndə çox maraqlı bir məqamları olacaq, çox maraqlı. Həqiqətən, Zərin Tac isə deyib, mən danışacağım. Deyirəm ki, bəs o səni vuranda, o səni vuranda, bir saniyə deyirəm, çıxardın dedim axı. O səni vuranda, sən ona nəsə etmirdin, deyirdi, yox, mən yüngülvari nəsə bir... Atvit qaytardı. Yüngül var. Ne hal Mamil müəllim? Ne boydu adamdı ki, çok bile... Boy necədir? Balacadı, yarısı yerini axtardı xanım. Boydan balacadı, ama inanın ki, bir əli var. Birinde de bacımın kəlləsini otlayıb bir yumruq. Sən evlənəndə yerini axtardan nə gəzirdin? Vallahi bilmədim mən de. Yerini axtardan keçirdim, elə əğəlmə keçdi, gətirdi. Neçə ildi ailəlisiniz? 6 il xanım. 6 ildir döyülürsünüz. Xeyr, bu son vaxtlar bilmirəm. Kimisə toynat. Bircə dəqiqə, bircə dəqiqə. Olar son vaxtlar ne oldu ki siz? Boşanmadan biraz qabaq gördüm ki, dəyişdi birdən-birə. Son vaxtlar niyə döyüldünüz? Vallahi bilmirəm. Toylatdılar, nə tər oldu məndə. Yeməyi zadı siz pişirsiniz evdə? Bəli, hər şey mən yeyirəm. Sonra yaxşı yemək pişirməmsiniz. Yox, yox, mənim yeməklərimi 100% hamı bəyənir. Bircə şey soruşum. O bəyənməyir. Deyirsən, ayağından dartdım, gətirdim. Bəli, bəli. Sən gədək onun başına fikir verəydik, ayağına yox. Deyir, valla, əklərini gördüm orada, başını görəm mənim. Bir şey deyir. Deyir, bir saniyə reklamlara çıxırıq. Deyir, mənim yeməklərimi hamı bəyənir, bir Zərin Tacıdan başlayır. Bəli, ona bəyəndirəm. Ona görə döyülmüşsünüz, də bəyənməyir. Reklamlara çıxaq. Siz heç yemək pişirə bilirsiniz? Bəli. Xanım bəyənir. Ölü isə dirilər. Mən onu deyəmərəm, onu kim yiyibsə dostlardan olar deyə bilər. Bəyənilir mi yeməyiniz? Amma pişirə bilirəm, bəli. Bu kişi yeməyi bəyənilmir amma. Ay, Faiq. Bəli, istəyirəm. Niyə bəyənmirlər, bəyənmədi xanım yeməyi? Bəlkə yemək pişirdiyinə görə səninlə dalaşdı ki, niyə yemək pişirirsən? Vallahi yox, Amil müəllim, yeməklik deyil. Söhbət yeməkdən getmirdi. Hər şeyə qarışdı axır zamanlar. Bəli, axır zamanlar qarışdırırdı, baxırdım. Büyük bəy qarışdırırdı. Nə bilim, xalası qızının mı, toyuna mı düşdü deyim. Nə isə. İndi bunlardan burada danışmağa Zərin Tac qoşulsun. Və bu adamın da istəyi uşağı ilə görüşməkdir. Dünən sonuna yaxın qoşuldu və dedi ki, səs pis idi. Amma görüşü razılaşır deyə gəlsin, gedərik. Orada lazım olacaq, gedəcəyik. Amma mütləq aliment verirsən mi? Bəli, 120 manat verirəm, bir il yarımdır. Amma Allah haqqı bir dəfə də uşağımı görməyəcəm. Üzr istəyirəm hamıdan. İl yarımdır aliment keçir, amma uşağı ha vaxt göstərdik. Qorxudan mı getmirsən o evə? Bəli, bir dəfə getdim qəyyumluğun əlinə. Uşağı apardım verəndən sonra Kəpəz rayon... Polis şöbəsinə ərzə verib ki, Faiq gəldi, qapını qırdı, nə bilim mən, söhünç danışdı, üzr istəyirəm hamıdan. Nəsə, mən çağırdılar şöbəyə, dedilər, bəsən belə geyib halkın qapısını niyə qırıbsam. Mən andaman eləyirəm ki, ayaq başına dönüm qadan alın, valla mən bu yaşa gəlmişəm, 44 yaşa, bir dənə çivinə belə bir pıtıq atma. Heç, yəni onun ölkəsindən qaldırmamışam dinən. Sən səhvin olub ki, bir milçəyə belə eləmişsin. Hə, nəsə. Milçəyə tez-tez belə eləmək lazımdır. Bəli, arasıra yeməyə yaxın gələndə vurmaq lazımdır ki, aralaş getir. Hə. Verəcəksin, verəcəksin. İndi qaldı qadın alım, Amil müəllim. Mənim Daşkəsən rayonunun Qabaqtəpə kəndindən bura gəlməkdə məqsədim, nəyə mən Zərin Tacı mühakimə eləmirəm. Barışmaq da istəmirsən. Xeyr, qadın alım, istəmirəm. Niyə bəncə barışdıraq? Yox, qadın alım, istəmirəm. Bu dəfə nakata mənim. Amil, o deyildiyindən, yəni onun hissindən belə başa düşdüm ki, namərdi bir gördün, bir də görsən namərdsən. Qadan alın, bəli, bax, dediyi ki, dayaxan sizi qatırır. Nə deyirsən o kişinin ürəyindən? Yox, yox, o şapalaqdan sonra hələ o kişinin dişləri bərpa olmayıb qabaq. Hələ sən deyirsən ki, təzdən bir də qayıtsın. Qardaş özümsə ağzında qalanları qorusun da bir. Bəlkə döyən deyil, indi deyir də... Yox, mənə o dişlər tökülürdü, hələ maraqlı oldu. Olsun şapalaq qulağımın dibinə deyək. Səmimi deyirəm, milyonlar baxır bu deyək. Qadın adam döyəndir.
Baldızla o dişler bizler üstə töküldü. Bax, neynədiz ki, şillə yediniz? Vallahi heçini eləmədim mən. Yox, mənim maraqlı, nəsə durduq yerdə dəlidir o. Məsələn, mən onu bursaydım, o qaydın mən atvet qaytarsaydı, haradasa anlayardım bunu. Həllə atvet, tərdən qaytarardı. Yox, durduq yerdə vurdu. Bəli, o hazırlaşmışdı xanım. Nəyə? Anasının evinə getməyə, boşanmağa. Deyirdi, amma mən inanmırdım. Bax, ay payı qişdirdin mi? Xeyr. Otururdun evdə, xanım işləyib mi? Xanım işləyib mi? Xeyr, o da. Nə yerdi? Bəbə, yemək hardan gəldi? Qardaş, qardaş, yemək hardan gəldi? Nə sən işləyirsən, nə də o? Bacın sağ olsun. Hə, bacın ona görə ailə qurmur da. Bacını da döyüb, bacını da döyüb. Mənim əmək haqqım daimi, mən geçən dəfə də demişəm, yəni dünən də, bugün də, mən özüm üçün xərc edəməmişəm. Mən bunun alimentini də özüm keçirirəm. Yəni bunun gündəlik gəliri olur da, fəhlə, plotnikdə deyirəm müəyyən şeylərdə. Amma deyirəm, elə onu ancaq özüm üçün xərc edə. Onun dişlərini mən düzəltdirmişdim, açıq deyirəm. O da burada sındırdı. Bəli. Toy qabağı eləmişdim Amil müəllim, Allaha and olsun. Toy qabağı. Ay xanım, bəs siz niyə o xanıma cavab vermirdiniz? İndi qoyun soruşaq. Valla, nə bilim, mən inanmaq istəmirəm. Xanım, sizin ailəviz var. Yox, yox, ailə qurmayıb. Ay Zərnitaç xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, Amil bəy. Necəsiz? Bir saniyə, sakit olun, xahiş edirəm. Zərnitaçla danışıraq. Zərnitaç xanım. Buyurun, buyurun, eşitirəm. Bu kişinin dişlərinin həqiqətən mi siz tökmüsünüz? Yox, xeyir, yalan danışır, Amil bəy. Necə olub münasibət? Düzün deyin, bir mübahisə olub mu aranızda? Mübahisə olubsa aramızda, amma o məni döyüb, yalan danışır. Mən ona əl qaldırmamışam. Bəs deyir, yemək pişirirəm, bəyənmirdi, iş görürdüm, bəyənmirdi. Yalan danışır, Amil bəy. O yemək pişirməyib. Bacımla mən pişirmişəm yeməyi. Niyə belə yalan desin ki? Kifayət bacımla, kənddəki kifayət bacımla mən pişirdirdim yeməyi. Amil bəy. Onun dişləri mənim atam rəhmətə gedəndə, atamın evinə gələndə ağzında dişləri yox idi. Mən soruşdum ki, fay, sənin dişlərin hanı əlinlə ağzını tuturdu. O da dedi ki, dişlərin ağrıydı, çıxartmışam. Mən ona əlimi də vurmamışam, Amir bəy. Yalan danışır. Yaxşı, baldız necə baldız olub? Baldız necə baldız olub, sorusunda görürsünüz də necə insandılar. Mən onlarla necə dolanmışamsa, onu Allah bilir. Çox çətin insandılar. Gün sayırdın mı, ay Zərnitaç? Eşitirəm, buyurun, nə idi? Günlərini mi sayırdın? Günlərimi sayırdım, əlbəttə ki, bir insan ki, xoşbəxt olmağa getsin, o evdə xoşbəxt olmasın. O ailədən nə göz deyəsin? Yaxşı, bir bu Faiqi qarşına qoyub bir söhbət eləmişsən mi, ay Faiq, ailəmiz var? Bəli, söhbət eləmişəm. Bacısının, yəni burada oturan baldızınızın sözü ilə mi oturub dururdu? Yox, hamısının. Bacılarının nə deyirdi, onu eləyirdi. Nə deyirdi, onu? 7 dənə baldızı var, Amin bəy. 7 baldızın var. Ay, maşallah. Bəli, bəli. Kişinin 7 dənə komandiri olub, ay xanım. 7-si də həyatını körlüyüb, körlüyüb. 7-si də həyatınızı körlüyüb. Bəli, hər şeyimə qarışırdılar. Gönlümü də qarı eləmişdilər. Mən o evə gedən gündən o gördüyünüz xanım müəllimədir deyil. O mənim həyatımı, günümü qara eləyir. Xanım, biz burada bax ekspertlər oturmuşuq indi. Bəli, eşitirəm. Onlar kifayət qədər danışıblar, qulaq astıq. Bəli, bəli. İndi mən sual vermək istəyirəm. Günümüzü qara eləmək dərkən, o türklər demiş, neyiniblər günümüzü qara eləyib? Günümü necə qara eləyiblər, qoy deyim. Deyin. Biz hamımız bir evdə yaşayırdıq. 7 baldızla, 7 baldızla, ay Zərnitaç. 6-sınla, 2 sərə gedir, daha doğrusu 2 sərə gedir, 5-inlə. 5-inlə bir yerdə bu. Bəli, bəli, 5-inlə bir evdə yaşayırdıq. Ay xanım, neçə otaqdır eviniz? 2 otaqdır, 1 otaqda yaşayırdıq, Amir bəy. Bir saniyə, bir dəqiqə. İlkin müəllim, zəhmət olmasa. Xahiş edirəm. Qulaq asın. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Ağulda qalanda edirlər də, elə bilirsiniz. Xahiş edirəm. Zərnitaç. 5 baldız, sən və bir az yaşlı uşaq, Faiq. Faiq, qaynənəm, qaynatam. Hamımız bir otaqda, bir evdə yaşayırdı. Zərnitaç, sənə medal düşür ki onda, əgər dediyin kimidirsə. Başa düşmədim, təzədən təkrar. Səni medalla tərtib eləmək lazımdır, əgər sən... Hə, mən çox mübarizə apardım, dolanmağa çalışdım. Ay Zərnitaç, xanım, yox, neçə il dözdünüz ona? 500.
Siz indi öz aramızda belə çıxır ki o həyatı sevmisiniz. Yəqin özünüzdə də belə olub. Ay sən 5 il nətər ola bilər? 16 nəfər bir otağın içinə girmisən, sən də orada xoşbəxt olmusan. Nətər olub? Sual verin özlərinə. Gəlin onu soracaq. Doğrudan mı o qədər adam bir yerdə yaşayır? Bəli, mən bir dəqiqə. Mən Daşkəsər şəhərində İzdəniyədə yaşayıram. Bir dəqiqə. Xahiş edirəm. Xahiş edirəm bir dəqiqə. Başım çöndü. Uzatmayın, getməyin dağa. Daşkəsərin dağlarını qalxmayın. Deyin görək, həqiqətən mi evdə o cür adamlar yaşayır? 5 baldız. Əmil müəllim, mənim bir bacım Elminas. Hal-hazırda Gəncə şəhərində onun birini çıxdıq, qaldı 7-si. Mən Daşkəsən rayonda 3 otaqlı evim var. Qaldı 5-i, 5-i harada qaldı? Sonra Mübibət hal-hazırda Daşkəsən şəhərində 3 otaqlı ev. Hazırda yox. Hazırda yox. 2000 haradasa 4-cü ildən İzdaniyada yaşayır. Bəs o yerdə qalan 4-ü? Yerdə qalan bir bunların yanında Həsənova kifayət yaşayır. Başqa heç kim? Xeyr, qətiyyən. Ay Zənitaç. Bəli. Eşdirəm. Neçə otaqdı? Üç otaqdı. Bəs, ay Zənitaç, sən bədiysən bir otaqdı. Niyə biz alırız? Bir demədi, dedi iki otaqdı. Yox, dedi bir otaqda biz belə qalmışıq. Amin bəl, onlar bir dəyəcə xaric edirəm. Bəli, bəli, buyurun. İki otaqdı bir balaca aynəbəhdi Daşkəsəndə. Düz deyir, hamısının ayrı-ayrı evləri var. Amma hamısı gəlir kənddə, ata evində bir otaqda yaşayırıq. Yox, əsas odur ki, bir dəqiq, hanım, ay Zənitaç, sənin otağın deyilsə olmasa ayrıydı mı? Bəli. Yox, yox, yox. Hamımız bir otaqda yaşayırız. Arka otaq. Belə maraqlı olan o, Damil bəy, qoy ev lafı 10 otaq olsun. Əgər bunların otağına girib yatışıblarca, deməli problemdir. Qardaş, bax, eşitdi nə deyil? Deyil ki, sənlə 10 otağında yatanlar olub, kimlər olub? Yolda mənim bacılıq olmuyor. Necə? Bir otaq, iki otaq olur, bir otaq olsun. Diqqətlə dinləyəsiniz. Buyur, buyur, buyur. Mən çox ait bilirəm danışma. Amma bizim otağımız Tokyo şəhərdə baldızımın evində ev verib, otaq veriblər evində. Otaq veribdir baldızım, Elminaz. Amma biz şəhərdə çox yaşamamışıq, kənddə yaşamışıq bir otaqda. Onlar da gəlib, hamımız bir otaqda yaşamışıq. Biz ailə kimi düzgün yaşamamışıq. Bizi nə ailə kimi yaşamağa qoyublar o baldızda. Nə də qoyublar dolana, hər şeydə qarışıqlar. Biz də deyirik, yeməyə zat bəyənməmsin. Yox, yox, Amil bəy. Yox, xanım. Tağı müəllimdə, Amil bəy o sözü deməz. Siz şapalağı vurmuşsunuz da, gəlin açıq da aşaq. Yox, yox. Sizin evdə kim olsa vurar da, kim dözər o boydan bir otaqda onun nəfərə? Amil bəy, çox xarş ilə qulaq atın. Məni heç nəyin üstündə, məni döyübdür. Məni döyübdür, yalan danışır. Məni evdən döyüb, özü qovalayıbdır. Neçə səfərdə evdən bazısı qovalıyıb. Xanım, indi bir şey var. Siz niyə döyülmüşsünüz? Yox, yox, qoy bir dənə. Xanım, siz niyə döyülmüşsünüz? Adamı niyə döyürlər? Ümumiyyətlə, siz niyə döyülmüşsünüz? Məni günahsız deyib, Faiq da çox yaxşı bilir. Bir dəqiqə də deyirəm, baxın. Ay xanım, Faiqin bilməyə qoyduq qıra. Bax, sizi niyə döyüb? Çayı soyuq gətirdiniz? Yoxsa razı olmurdunuz o bir otağa? Mən ona çox, özü bilir, çox yaxşı qulluq eləmişəm. O evdəkilərə necə hörmət eləmişəm. Valla, biz Faiqi burada adam döyən kimi tanımadıq. Amma deyin görə, sizi niyə döyürdü? Deyim də, qonşun üstündə. Boş-boş, qonşun üstündə döyüb məni. Nəyin üstündə? Qonşunun üstündə. Qonşunu nağar mısınız qonşunu? Bəli, bəli. Qonşunu neyləmsiniz ki? Tağı bəy, gördüyünüz o Faiq bəy, elə sakit durduğuna baxmayın. Necə mənə deyir ki, sakit biri yerdədir, biri üstündədir. Məni hamı tanıyır burada. Amma onu da evdəkiləri tanıyır. Çox çətin insandır, dağıtlandır. Başa düşdü, mən inanıram sizinki o çətin adam ola bilər. Amma deyirsiniz, qonşunun üstündə məni döyüb. Mən də istəyirəm ki, bu işi söz deyəndə əsaslandırasınız. Qonşu ilə neynəmişdiniz ki, bu adam qonşuya görə sizi döymüşdü? Qoy deyim sizə, o hər gün, hər axşam qonşuya gedirdi. Hər gündə içirdi. Qonşun oğlanlarının hər gecə bacısı da o da. Gedirdilər söhbət eləməyə, orada da yiyib içirdilər. Oradan gəlirdi, evdə dava salırdı. Həmən faiz. Evdə neçə dəfə şax da görüb, solu qırıb. Bəlkə elə itkili olduğu üçün bir sillə keçirtmişsən. Hər şey aydındır, mən daha sual verməyəcəm. Zənitaş, qardaş, belə adamlar içəndə şirə dönürüb. Bura kimi səmimi olduğuna inanıram. Amma burasını da deyək. Yaxşı, o sənə əl qaldıranda sən də ona bir sillələrdən vurmusanmı? Amir bəy, mən ona sillə vurmamışam. Mənim uşağım da görüb, anası da görüb. Anası yaşlı qadındır. Deyir, mən onun anasına başına vurmuşam. Mən onun anasını öz anam kimi çox istəyib. Ona necə qulluq eləmişəm, onu evdəkilər bilir. Mən onun atasını necə hörmət eləmişəm. Yalan danışırlar.
Aydındır. Məni döyürdü. Mən onun əlindən nə zulümlə çıxmışam, anası alıb məni onun əlindən. Mənim haqqımı qırıbdı. Yalan danışır. Mənim qollarım, bədənim nə gündə idi. Amma mən ondan heç şikayət olmadım. Çünki mənim uşağımın atasıydı. Heç yerə də müraciət etmədim. Məni evdən qovaladı, qaynım gətirib. Qaynım Allah şahididir. Evində də 4 gün saxlayıb Amir bəy. Mənim qaynım sadəcə heç bir şeyə qarışmır. Çünki çox yaxşı adamdır. Aydındır, aydındır. Qaynım deyir, yaxşı adamdır. Buyurun, buyurun. Birincisi dediniz ki, qaynım, axı dedilər bir dənə oğlandı. İki oğlan, iki qardaş. Bir də ki... Yoxan uşaqdırlar, 7 bacı, 3 qardaşdır. Qardaşlarının biri rəhmətə gedir. Onun böyük qardaşı var, Məşdi. Aydındır, onları bilirik. Buyurun. İndi bir şey sual verim sizə. Bir il yarımdır deyir ki, aliment verirəm, uşağı mənə göstərmir. Onu dünən razılaşdıq biz. Zəmitaç dedi ki, gəlsin. Zəmitaç, psixologumuz danışacaq, o uşaq mövzusundan axırda bir nöqtə qoyacaq. Buyurun, var. Mənim əzizlərim, artıq o hər şey aydın oldu. Faik də? Faik olduğu kimi deyil. Olduğu kimi deyil. O, bura gələndə zarafatla gəldi, zarafat elədi, dişi, ay, belə bağ, belə bostan, belə. Xeyr. Faik həyatda özü də olmayıb. Ailənin kişiyi oğlu sizsiz də, yəqin ki. Ay, sağ olun. Ailənin kişiyi oğlu olduğuna görə və bacıların, ailənin kişiyi oğlu həmişə bacıların sevimlisinə çevrilir. Bu belədir. Mən o xanımın dediklərinə yaxşı-yaxşı qulaq astım və inandım. Onun dediklərində, bəli, onun dediklərində böyük həqiqət var. Ay, mənim arvadım mənə döyübdür, biraz da boyu aşağıdır, lazım döyür. Sən göründüyün kimi döyülsən. Göründüyün kimi döyülsən. Və sən özün də döyülsən. Sənin özün şəxsi düşüncə tərzin yoxdur. Sənin bacıların səni qoşqu arabasına qoşublar və sən də gedirsən. Başa düşürsən, məni düzgün başa düşürsən. Ona görə də lazım döyür. Ver görə özün, onunla danışırsınız. Niyə danışırsınız? Bacıların rəsmin nümayəndəsi kimi danışır. Vahid müəllim, inanın deyirəm. Xanım, danışanda, bircə dəqiqə, mən başa düşürəm. Mən başa düşürəm. Xanım, bircə dəqiqə. Mən başa düşürəm, siz müəllimsiniz. Danışanda yalan danışmaq lazım deyil. Danışın, mənə milyonlar baxır. Mən inanım ki. Mənim müəllim yoldaşlarım baxır. Mənim dilimdən bir söz səhv gedərsə, mən el qınağına düş gələrəm. Xanım, bu gözəl sözlər mənə lazım deyil. Mən onu deyirəm, Vahid Məlim. Xanım, mən yenə də deyirəm, aktyoram gözəl sözlərdən, bax, belə yox, bax, beləcə doymuşam. Lazım deyil. Məni ilə o Azərbaycanla özür istəyirəm. Rəsmi danışmayın. Özür istəyirəm. Sən mi deyil? Lojunu. Lojunu. Əgər... O uşaqlara bacı, adam yaxşı olar. Belə şeylərdir, başa düşürsən. Mən bütün bu şeyləri hiss eləyirəm. Bir kəlmə cavab verim. Vahid müəllim, deyirəm, əgər qardaşımın işinə biz bacılar müdaxilə eləmişiksə... Yalan deyirsiniz. Müdaxilə eləmişiksə, bu dəqiqə hal-hazırda qoşulsun, bizi tanıyanlar bura. Yalan deyirsiniz, xanım, mən sizə inanmıram. Vahid müəllim, inanın. Vahid müəllimin, yaxşı, Vahid müəllimin vəkili kimi burada sizə bir söz deyim. Buyurun. Əgər siz müdaxilə eləməsəydiniz, bugün siz burada oturmazdınız. Sizin bura gəlb, hansı 50 yaşında kişinin böyründə qadın gəlir oturur ki, sən danışan məhsən birdən, mən danışım, mənə inanacaq olsun. Yox, incimə, problem onun. Bax, sizin probleminiz yoxdur ki, siz burada niyə oturmuşsunuz? Problem onun deyil. Mən döyüldüyüm üçün gəlmişəm bu uşaqları görə bilmirəm. Bu studiyaya döyüldüyüm üçün gəlmişəm. Döyülməyim üçün deyilməmişdi. Demiş ki, uşaqları görə bilmirəm. Və döyülən də Faiqdir. Faiq. Yəni siz, sadədə siz bura gəldiniz ki, onun o nazirliyin sözcüsü olur. Sözcü kimi gəldiniz ki, mən danışıb, çünki bu adam danışa bilmir. Evdə də belədir. Amma Amin bəy, mən indi skan elədim. Bu kişi deyir, öz kimi. Yox. Vahid məhəm, orada məsələ başqa şeydir. Bu cür həlim də belə deyəndə başqa dür adamlar içəndə şirə dönürlər. Bu bir mənalıdır. Bu adam dəyişir. Arvadı döyə də bilər, bıçaqlaya da bilər, çox şey. Amma aylan kimi başlayır arvadın ayağına, qurban onun bağışda necə olmuşdu, yadımdan çıxdı. Bu xasiyyət o xasiyyət. Xasiyyət odur, bəli. Buna vurubdu arvad.
Bu arvad ona doğrudan da vurubdu. Çünkü ayak vaxtı bilir ki bu kızlar... Ay kardeş bu kadın... Bəli, mən inanıram ki kadın. Ayak vaxtı vurub bunu. Bu öz yerində. Ayak yok. Bu ayak olanda vurub. Bu ayak olanda kadın vurub buna. Belki içkili olanda vurub. Yok yok yok. İçkili olanda çiçirəm bunlara baş kəsə bilərin. Nədarsa şirə dönürlər. Allah şahiddir ki. Belə adamlar içəndə şirə dönürlər. Allah şahiddir. Çünki ayak vaxtı həyata keçirdə bilmədiyi əməllər var. İnsan ürəklənir həmin adamlar. Başlayırlar içki sən kimi, ayaq vaxtı kimdən qısas ala bilmirdim. Nə deyirsiniz, içki vaxtı olmayıb? Dərsim verim. Yalandı. Həmin şeydir. Yalandı. Ay Zərnitaç. Yalandı. Bəli, eşitdi Amil Bey. Deyir ki, mən heç vaxt içməmişəm. Heç vaxt içməmişəm, yoxsa içən... Amil Bey, çox harcayla məni diqqətlə yox, heç vaxt demədi. Deyir ki, mən o qədər içməmişəm. Amil Bey, o içən adamdır. Sigaretdə çəkir, o başqa məsələr. İçir, onu kənddə hamı bilir ki, içir. Bacıları da bilir, içir. Ayda bir dəfə içir, ildə bir dəfə, həftədə neçə dəfə içir onu denən. Hər gün bayalar bibi, hər gün gedirlər qonşuya, otururlar qonşunun oğlanına. Hər gün içir bu adam. Qonşunun oğlunun hər gün içir. O adam evdə iş görmürdü. Onun bacısı, yazıq bir bacısı var kənddə kifayət. Onu da döyürdü. Özü də çox yaxşı bilir. Çox pərt adamdır. Çox həcəb xəsiyyəti var. Mən onun nəyini döymüşəm, mənə göstərsin. Amma mənim bədənimin göyü, məni bağışlayın. Aydın da olar. Bax, bir dəqiqə bir sual verdim. Fayəqə verin mikrofonu, zəhmət olmasa. Amir bəy, çox xahiş edirəm. O məni hamilə-hamilə necə döymüşdürsə, nə gündəydimsə onun qardaşı məni gətirdi şəhərə qoydu. Mən ama şikayətçil olmadım. O bir balanın xətirinə. Aydın da olar. Fayəq, aydın da, aydın da, zərni taç, xahiş edirəm. O yalandan. Bir dəqiqə, ay xanım öyrətməyin, nə qoyun danışdın? Qoyun danışdın da. Mən bunu kimə verədirəm? Dedim, bu dedim, mənim qaynım məni hamilə-hamilə gəlir. Mikrofonu ona, verin. Mən rica edirəm, qardaşımı qoşun. Mikrofonu verin, mikrofonu verin. Mikrofonu verin. Biraz da aralı oturun. Eşidirəm, deyil. Bir dəqiqə. Bir dəqiqə, başa düşdüm, bir dəqiqə. Bir dəqiqə, sakit olun. Necə, ən döyüldüyüm belə deyək, məqamı deyək görə Zərnitaç xanım təsdiqləyəcəkmi? Hansı gün idi, nə idi, nə üstündə döyüldün? O qonşu məsələsi var, deyir qonşuya gedir, nağarir, içir. Allah haqqı, hamısı böyükdən. Döyülməyi dedim. Bildim, gəlirəm ona. Döyülməyi, o deyir ki, qonşuya gedir, o işin üstündə güya mən onu döymüşəm. Ay, yalan söz. Fayiq, sənin döyülməyin. Əksinə həmin onda. Fayiq, deyirəm. Amil müəllim, deyirəm. Yox, nə? Şapalağı qulağımın dibinə vurdu. Niyə vurdu? Mən deyində onu anlamıram. Durduğu yerə gəldi, bir sillə vurdu. Deyir, mən oğlunla döydü, ağaçla döydü. Kimin əlində idi ağaç? Fayiq, nə üstündə döyüldüyünü bilmirsən? Valla bilmirəm, o çıxıb getmək idi. Bir dəfə döyüldün. Hə, bir dənə şapalaq, ondan da sonra geydi. Sonra deyə döyüldüm. Bir dəfə döyüldüm. Fayiq, onun sənin tişlərimi salmağına inanıram. Amma sən üzülübsən, üzülməyibsən. Maşallah, yaxşı qalmışsın. Bacılarım sənə yaxşı qalmışsın. Mənə bir şey maraqlıdı ki, xanım orada yaşamayıb. Niyə hər şeydən xəbəri var? Mən... Deməli ki, orada yaşayıbdır. Hər şeydən xəbəri var. Amin, deyib də. Ay, Zərnitaç. Bəli, bəli, etkəm. Bax, bu baldızın buradakı nə idi adınız? Sədaqət müəllim. Sədaqət xanım deyir ki, alimiyyəti mən ödəyirəm. Düz deyirmi? Eşdirəm, qulaq atıram sizi. Deyir ki, Sədaqət xanım, alimiyyəti mən ödəyirəm. Bilmirəm kimin ödədiyini, alimenti kim ödədiyindən xəbərim yoxdur. Amma alırsan da vaxtı-vaxtında. Vaxtı-vaxtında almır. 4 aydı vermirdilər, 2 aydı verirlər. Alimenti vermək istəmirlər Amil bəy. Özlərinin şəxsi fikridir. Uşağa vaxtdır ata, gəlsin, görsün demişəm. Bir düşman böyülük. Bizim bir körpə şağımız var demişəm. 5 yaşında qızımız var. Onun psixologiyasını pozma demişəm. O görüşlə bağlı Zərnitaç, psixologumuz sizə zəng edəcək. O görüşü təyin edək məhkəmə olana kimi. Amma bir sualım da var. Nə deyərdin Fayiqə? Buyurun, bu təzəliyə səhsiniz gəlmədi. Fayiqə, deyirəm, o uşaqla görüşü bizim psixologumuz da danışacaq. Sizə bəzi hüquqşünasımız da zəng edəcək. Mən təşəkkür edirəm ki, elə sülhün tərəfdarısınız. Gəlsin, görsün dediniz. Bunu danışacaq efirdən sonra. Amma Fayiqə nə deyərdim, bax, bu neçə ayda... Amin bəy, mən Fayiqə heç bir şey demək istəməm. Bir şey demək istəyirəm ki, insan bu dünyada nə eləyirsə özünü eləyir. Amma ora çıxıb yalan danışmağın bir mənası yoxdur.
Allah'tan korksun, benim körpə balanda, ben de o evde ne çekmişim, Faiz çok yaxşı bilir. Onun bazıları yaxşı bazı olsaydılar, koyardılar, dolanardık. Benim o evde ixtiyarım çatmırdı ki, ben uşağıma bir zorab alım. O ata kimi uşağına ixtiyarı yok idi ki o evde. Bir zorab alsın Amir Bey. Onun bazıları pul vermirdi ona. Onun icazesi yok idi o evde. Pulu götürsün, nəsə arvadına, uşağına alsın. Başa düşürsünüz mənim. Yaxşı, zərni taç. Çok əziyyət sənmişəm. Aydındır, zərni taç. O bacılar yaşamasa, bu ailə bərpa olunar mı? İndən sonra ya Amir bəy, mən ona 6 ildə çox şans verdim. Mənim atam çox ali savadlı insandı. Bilirəm, mənim onlardan məlumatım var. Bəlkə biz yenə də burada bir ekspertlərimizlə bir gələk. Mənim anam çox yaxşı qadındı. Onun dediyi kimi qadındı. Bax, bu sədaqəti, kifayəti, rəfiqəsi və s. qarışmadan. Bir ortak məxrəcə gəlsək, indi bu da, buna da bir psixoloq ayıraram, söz verirəm. Bir 6 aylıq ayıraram, təmənnasız. Bəlkə bir sülhə gəlinsə, barışıq olsa, nə gözəl olar? Bir düşünmək olar mı? Sizin məhkəmə oldu Amir bəy. Olsun da, olsun da, az mı? Cəmaat ildə iki dəfə boşanır, yenə də bir yerdə yaşayır. Amir bəy, onlar ən azından bizim bir evladımız var idi. Biz də həmdə qohumuyduq. Ən azı hörmət qoyardılar. İndi oldu da, zərli taç. Bir işıq ucu var mı, onu de mənə. Yox, yox Amir bəy, inan sonra olmaz. Amma bir ata kimi evladını əhəqiqətən də çox istəyirsə, məni keçmiş həyat yoldası kimi, ən azı mən ona o boşda hörmətim olur. Mənim evladıma, mənə hörməti varsa, bazıları olmadan, heç bir münaqişə olmadan, dava salmadan gəlsin, qapımı döysün, həməşə necə gəlib, mənim anam necə ona güləriz, çay qoyub, bir oğlu kimi ona qulluq eləyib, necə ona hörmət eləyib, mənim ailəm, qohumum, qonşum bilir, o deyir, mənim anam ona... Zərni taç, sən çox yaxşı gəlinsən, mən artıq buna inandım və açıq deyirəm, bir dəqiqə qulaq as. Və uşaqla da bağlı bizə zənglər gəldi ki, o çox gözəl baxır uşağa, açıq deyirəm. Yoxsa mənə bir mənfi bir şey olsa deyərdim bu cür. Videoları da gördüm. Gəlin, siz qızımı da görün. Mənim çox ağıllı qızım var. Mən istəmərəm onun gələcəyini körasın. Amma zəhni taç, yenə də deyirəm, olsa məhkəmə də olsa, altı bazar bu ata ilə gəzməyə zadı var da, heç olmasa falan var, daha doğrusu filan var. Bir şərait yaradarsan mı, heç olmasa ayda bir dəfə... Amir bəy, gəlsin, 6-cı günün... Nədir, məhkəmə ona qərar verir, saat 10-dan 7-yə kimi gəlsin görürsün, laf ayrı gündə gəlsin desin zərin taz, xərcəsin darıxmışam, gəlsin, o oynayın, mən ona hələ edirmişəm. Bax, biz sizin səmimiyyətinizə inanırıq və inanıram ki, bundan sonra bu cür olacaq. Amir bəy, çox sizdən bir rizam var, xaş eləm, ona deyin ki, məhz eşdirsə, məni eşdirsə, onun bacıları qoymur ki, mən onunla nisiyyat qurum. Bir iki insan, mədəni insan kimi danışaq, qarş eləm deyin ki, gəlsin qızımı görsün, bir sığal çəksin, indiyə kimi atal eləmiş. Bu cür qadın sansa, bu cür qadın sansa alqışlayıram sənə. Bu cür qadın sansa alqışlayıram, əgər bu cür sənsə, həqiqətən və... Yox, mən dedim də bu cürdürsə, bir dəqiqə, ay, ay, yox, Amir müəllim. Ay, bir dəqiqə Faiqla danışıram. Qadızım, Faiqin dili yoxdur bu. Deyirəm ki, ay, Faiq, sənin dili yoxdur. Yox, sual eləyim. Danış da onda. Əgər bu qız sənin cibinin pulu olmayıbsa, ondan sonra sənin işinə, mən ömrüm boyumuna bir kəlimə deməmişəm ki, sən yoldaşının niyə cavabını vermirsən? Yaxşı, qoşacam, bir dəqiqə qoşacam. Mən bir təşəkkürlərimi edim, xahiş edirəm. Çox qəribə adamlar sizə, vallahi billahi. Mən söz tapmıram edilməyə. Mən dedim ki, bəlkə mikrofonu alasınız, deyəsiniz ki, bağlayın səsləri. Bəlkə mikrofonu götürüb, deyəsiniz ki, bəlkə barışıqa biz də razıq, əl gərək. Eyb yox, baş sponsorumuz Zərif Çaylardır. Zərif Çaylarından, bax, burada da var, bir bardaq qəbul edirsiniz. 5 filtrdən ibarət Herba Flora istehsalı olan Zərif Çayları sizi rahat həzmə, o cümlədən iştahınız da normallaşacaq. Qəbul etdiyiniz qidadan sonra bir bardaq qəbul edin. Yəni, çox üzr istəyirəm, su başında qalmayacaqsınız. Yəni, o cür çaylardan deyil. Əsas da odur, toksiki maddələri mədə bağırsaqdan uzaqlaşdırır. Digər təşəkkürümüz Türkiyədə təhsil almış uzman bariyyətlik cərrah Ayxan Abbasovadır. Ayxan Abbasov mədə kiçitmə əməliyyatlarında inqilab edir. Təşəkkürləri çox gəlir, minnətdarım. İnstagram hesabında da mən baxıram onun əməliyyatlarına. Və qeyd edim ki, bir ay ərzində 15 kilograma yaxın arıqlanmışdır.
bağlamaq mümkündür. İmkan verində qoyun sponsorlar deyək. Və ona görə də sizlər də Ayxan Abbasova müraciət edə bilərsiniz. 055-616-84-83 qeyd edim ki, Ayxan Abbasovun qiymətləri də münasibdir. Babası ilə əməliyyatı lazerlə mümkündür. Qarın yırtığı əməliyyatı, öd daş əməliyyatları da eyni qayda ilə davam edir. Narkomaniya günümüzün bəlasıdır. 21 günlük deyil, 3-6 ay ərzində siz bu bəladan bir dəfəlik qurtulacaqsınız. Mən bir daha deyirəm, qayıdış rehabilitasiya mərkəzində olanlar elə bu yolu keçənlərdir. Bu yolun qurbanı olanlardır. Ona görə də başlarına gəlib deyə rahatlıqla da bu bəladan qurtulmağın sirri var. Efirdə səslənməyən sirri var ki, bunu orada özləri tətbiq edirlər. Sizlər də müraciət edə bilərsiniz. 055-422-44-40 şəxsən Nürəddin özü məşğul olur. Azər Hüquq Mərkəzinə təşəkkür edirik. Hüquqşünas Tağı Hüseynovun rəhbərliyi altında fəaliyyət göstərən Hüquqi Yardım Mərkəzində peşəkar vəkillər var. Tağı müəllim şəxsən özü qəbul edir. Məhkəmə tarixində isə bir gün qalmış belə deyək, sənədləri oxuyanda belə, aha, mən bu işi udmuşam deyəcəksiniz. Ona görə də Tağı müəllimə müraciət edə bilərsiniz Azər Hüquq Mərkəzinə 50-55-70-727-37-37. Əməliyyatsız arıqlamaq istəyənlər isə bizim dostumuz, daimi ekspertlərimizdən biri Cahilə Oqtayzadəyə müraciət eləsin. Bu diplomlar yenə də deyirəm, əbəs yerə verilmir. Həkim endokrinoloqdur, şəkərli diabetdən əziyyət çəkənlər. Mən qida qəbul edir də arıqlamaq istəyirəm. Bu sözü işlədənlər, yəni mütləq şəkildə müraciət edə bilər Cahilə Oqtayzadəyə. 052-144-43-44 doktor Cahilə Oqtayzadə. Digər təşəkkürümüz isə İsmaillıda yerləşən Şöhlət oğlu istirahat mərkəzindədir ki, Bakıdan, Muğanlıdan İsmailiyə gedən yolun 17-ci kilometrliyində təxminən normal sürətlə getsəniz, 1 saat 5-10 dəqiqə ərzində orada olacaqsınız. Uşaqlar üçün yer axtarırlar bəzən. Ay qardaş, gedirik istirahat mərkəzinə, bilmirik uşağı neyini, bir yerlənçək qoyublar, qutarıb getdi. Amma Şöhlət oğlunda elə uşaqlar üçün yüzlərlə atraksiyon var, rahat təmlərinə söz ola bilməz. Bu dəqiqə bu nömrələrə zəng edin, ətraflı məlumat alın. İnstagramdan Amil Xəlil səhifəsinə gələn mesajlar da var ki, vaxt yoxdur, vaxt yoxdur. Biz xəbərlərə ayrılırıq, qaydan kimi yox, kəsirlər. Xəbərlərdən sonra buradayıq. Devam edirik. Mən təşəkkürlərimi edəcəm. Bax, bu faiqlə bağlı məhkəmənin qərarı var əslində ki, ananın iştirakı olmadan həftədə bir dəfə uşağı ilə görüşsün. Bu, mütləq zərin tadiş tərəfindən mütləq icra olmalıdır, mütləq. Və o da deyir, icra edirəm. Və burada qeyd olunur. Ananısının iştirakı olmadan hər həftənin cümə günü saat 18:00-dan bazar günü saat 18:00-a dək. Və hər ad günündə mənim yanımda qalır. Yox, bu, bunun xaişi olur. Bir saniyə, üzr istəyirəm. Bu, bunun xaişi. Ay, xanım, xaişi verin istəyir mənə. Mən də deyirəm cümə günü. Siz Allah deyirsiniz, qərar, mən də baxmadan. Danışırsınız. Mən təşəkkürlərimi bildirəcəm və siz danışacaqsınız. Deyir ki, ekspertlərdən çox narazı qaldım. Deyəcəksiniz, tələsməyin. Mən təşəkkürlərimi edim. Xüsusi təşəkkürümüz təbii ki, Herba Flora istehsalı olan zərif çaylarındadır. 5 filtrdən ibarət zərif çaylarından bir bardaq qəbul etməklə sizlər də rahat həzim və rahat ünsiyyətə sahib olacaqsınız. Mən bunu tam əminliklə deyirəm. Türkiyədə təhsil almış uzman bariyatrik cərrah Ayxan Abbasova da təşəkkür edirik. Mədə kisimə əməliyyatları həyata keçirmək istəyənlər, təbii ki, ekranda gördükləri bu nömrəyə zəng eləsinlər, Ayxan Abbasovdan əlaqə saxlasınlar, öd daşı, qarın yırtığı və lazerlə babasından da bir dəfəlik qurtula bilərsiniz. 055-616-84-83. Digər təşəkkürümüz narkomaniyaya son qoymaq istəyən qayıdış rehabilitasiya mərkəzindədir ki, nömrələri də görürsünüz. Sizlər də 3-6 ay ərzində bu bəladan qurtula bilərsiniz. İğnəsiz, dərmansız, xüsusi üsulla bu üsul yenə də deyirəm, efirdə səslənmir, yalnız orada tətbiq edilir, nəticələr də mükəmməldir. Azər Hüquq Mərkəzinə təşəkkür edirəm. Tağı müəllimin nömrələrini istəyirlər Azər Hüquq Mərkəzindən. Deyirəm 055-050-070-727-37-37 xırdalanda və Bakının mərkəzi küçələrində.
həkimlərin də ofisləri var. Və həkimin də krinoloq doktor Cahilə Oktayzadiyə də xüsusi təşəkkürümüz var. Əməliyyatsız arıqlamaq istəyənlər, bundan başqa qida qəbul edir də arıqlamaq istəyənlər, zobdan əziyyət çəkənlər. O cümlədən, deyim ki, kişilərdə və qadınlarda hormonal problemlərinin diagnostikası da oradadır. Cahilə xanım bir analizlə bir insanın nədən kökəldiyini, hətta çaydan da dedi o gün, nədən kökəldiyini bilir. Yəni, nə düşməz, bəli, bax, bu mükəmməldir, bu mükəmməldir. Bax, belə, təşəkkürlərimiz oldu öz qaydasında bu xanımın və Faiqin, bilməm, Faiq də narazıdır ekspertlərdən yoxsa yox, niyə narazı olduqlarını biləcəksiniz, konkret olaraq niyə narazı olduqlarını və təbii ki, biz demirik, amma uşaqla görüş, görüş ev yoxdur. Uşaqla görüş, sona yaxın deyərik, mütləq olmalıdır. Bura, mən baxdım, müraciətinizdə də sizin qərar ola-ola uşaqla görüşə bilmirik. Qısa aradan sonra deyəcək İsmail Məhəmmədim, sözünüzü yadda saxlayın. Və mən o arayışa baxdım, Nailə xanımın yazdığına. Orada qeyd olunmayıb ki, bu budur, budur, bu deyil. Sizin də niyyətiniz, istəyiniz odursa, bu həftə onu təşkil edirik. Amma narazı qaldığınız məqamları qısa aradan sonra deyəcəksiniz. Çox qısa, çox azdır. Bəli, davam edək. Narazı olduqları məqamlardan təbii ki. Bayt mən, buyurun, reklamlardan ilə. Çox şadam ki, əgər məndən narazı qalıblarsa, mən çox şadam. Niyə? Niyə şadam? Ona görə ki, deməli, mənim dediklərimdə böyük həqiqət var və təsiri. Öt təsiri olduğuna görə onlar da bu şeyi yiyə bilməyiblər. Və bir şey... Bəlkə sizdən narazı dövürlər. Yox, bilirəm ki, birinci növbədə məndən olacaqlar. Xanım, siz müəlliməsiniz. Neçə cür qanun var? Siz bilə, neçə cür qanun var? Mikrofona. Hə? Bir var saxta qanun, bir də real qanun var. Necə? Mənim vədimdə bir saxta qanunlar var, bir də real qanunlar var. Xeyr, xanım, üç cürə qanun var. İki cürə. Bir var yazılı qanunlar, bir yazılmayan qanunlar, bir də mənə sərf eləyən qanunlar. Siz istəyirdiniz ki, sizə sərf eləyən tərəfdən mən danışım. Mən isə Allahımı unudan adam da öyrə. Vahid müəllim, mən bura həqiqəti deyib gəlmişdim. Həqiqəti çox həqiqət görməm. Dəhşətləri, bizdən narazı olan bunu deyir. Sizə həqiqət nədir, uşaq istəmirsiniz? Bəli. Targetin, kimsə istə nəsə deyib, deyirə dərhal niyə qoşursunuz? Başınıza dönüm. Bəxtiyar müəllim Vahabzadə yazırdı. Doğulduğun, böyüdüyün vətənində haq tapdanıb şərid olsa, vay halına. Səxavətin unudulsa, qəm eləmə, ləyaqətin unudulsa, vay halına. Mən bugün burada ləyaqətimin unudulduğunu, alçaldığını hiss edirəm. Ay, dədə vay, yox, şey, ay, sən Allah yaxşını görək. Lazım deyil, onda, bircə dəqiqə. Vahid bəyim, sualı verəcəm. Siz bəxtiyardan stat gətirdiniz, mən özümdən stat gətirirəm, yazdığı bayatını deyirəm sizə. Bu dünyanın düzü nə, əyrisi nə, düzü nə, halala haram qatma, sonra vurma dizgə. Ayo, bu təzə idi, bu təzə idi, alqışlayın. Bu təzə idi. Bunu ilk dəfə deyişdirik. Sizin bu cavan vaxtınızda gəldiyiniz yolları mən artıq gedirəm. Mən efir vasitəsiz sizi görmüşəm. İndi demirəm, tanımıram sizi. Xanım, zəhmət olmasa siz icazə verərdiniz. Qardaşınız da danışardı. Sizin probleminiz deyil, burada qardaşınızın problemidir. Mənim sözümüm. Nöqsanını üzə deyən namərd deyil. Kirayədə yaşadığın ev yurt deyil. Anan sənə öyəcək olsa bir dərd deyil, amma zaman sənə öyəcək olsa bay. Ay xanım, Aşıq Saray məclisi deyil, gəlin, gecək mövzumuza. Mən demək istəyirəm. Neyinirsiniz? Mən... Aşıq Pəri məclisi deməkdir. Mən sizə çox böyük hörmətim var. Siz, mən sizə narazı deyiləm. Mən incimin ekspertəsində nəsə deyilsə mənə niyə deyirsiniz? Amma Tağı müəllimlə, bir də Vahid müəllimlə çox narazıyam. Ekspert ki, mən bura böyük ümitlə gəlmişdim. Amma Vahid müəllim, başınıza dönüm. Siz niyə, ne üçün bəs? Gəlininizin işinə nədən müdaxilə elədiniz? Bağışlayın, mən birinci kimi də oxumuram ki, siz mənə belə danışasınız. Yox, Vahid müəllim, niyə gəlininizin işində siz oğlunuzun yerinə çıxış elədiniz? Yox, Vahid müəllim, xayət edirəm, oğlunuzun işinə müdaxilə elədiniz. Gəlininizin işinə müdaxilə elədiniz. Gəlin, gəlin. Allah da şahidir. Buyurun, buyurun, buyurun.
olur. Sübut eləmək istəyirsiniz ki, ədəbiyyatı bilirsiniz. Mən isə sizə sübut eləyirəm ki, sizin dünya ədəbiyyatından xəbəriniz yox. Yaxşı, eybi yox. Mən savadsız qadınam, eybi yox. Vahid müəllim, indi Tağı müəllim. Sağ olun, eybi yox. Qoyun, rahat olsun. Ay, Faik. Sağ olun, bir. Tağı müəllim, niyə o gəlinə sual eləmədiniz? Ay, gəlin bacı, siz o evə gələndə, o evdə 7 qızın olduğunu bilərəkdən gəldiniz, bilmirdiniz ki, 7 qız var o evdə. Niyə sual eləmədiniz ki, bunu bilə-bilə gəlmişdiniz? Nədən sonra o baldızlarına narazılıq elədin? 7 qızın olmağını ona kim demişdi ki? Müəllim, o anası gəldi bizim məhlədə, darvazanı açdılar, içəri daxil oldular, evlərə baxış keçirdi. Ana dedi, mənim qızım, əsl sizin malınızdır, kəndə də əl verər, şəhərinizə də əl verər. Yəni, onda yəqin evdə 7 nəfər yatmırdı, yəqin onda bir nəfər göstərmiş. Hamımız evdə idi. Ay, sədək. Başa şübhəm, evizə qonaq gələndə yerdə... Bir dəqiqə, bir dəqiqə. Onlar yanlış bir şey demək axı. Ayo, Amil bəy, bir dəqiqə, bu xanım biz sizinlə danışır. O qədər. Evə döşək salırsınız ki, benim döşəkləri göstərəsiniz ki, bax, burada 7 qız yatır. O yanda 2 dənə ərbat yatır, bu yanda filan kəs yatır. Siz o döşəkləri yığışdırmışsınız. O yazıq da evə gəlib baxıb görüb ki, ev evdir. Bir dəqiqə, Tağım, mənim üzr istəyirəm. Mənim üzr istəyirəm. Neçə il sizlə qaldı xanım, gəliniz? Demək olar ki, yalan dedi o sözü. 6 yaşının, elə bir 6 yaşının yarısı. Bir kəlmə 5 ya da 6 deyəcəksin. Neçə il yaşadı? Altı yaşının yarısı. Sizinlə neçə il qaldı orada? 5 il qaldı, siz elə dözüm. Sizlə biz bacara bilmirik. O gəlinə indi gör siz nələr eləmişsiniz. Mən sizə bir şey deyim. Yaxşı, siz özünüz niyə ailə qurmamışsınız? Allah da şahid, buyurun. Niyə ailə qurmamışsınız? Yox, yox, buyurun. Niyə ailə qurmamışsınız? Başınıza dönüm, mən... İnstitutu bitirən kimi direktor işləmişəm. Olar dedi, başım qarşı bir şey, ona görə əyləşin. Yox, bilirsiniz niyə, müdaxiləni ən çox xanım eləyir ona görə. Xanım, xanım, bir dəqiqə, bax, sizə sual verəm. Sizə sual verəm, indi mən sizə sual verəm, özü cavab deyəcəksiniz. Bura niyə gəlmişsiniz? Bura gəlmişəm. Uşaqla görüşə. Uşağım, qardaşımın uşağı ilə. Aha, kimi uşağı ilə? Qardaşımın uşağı ilə. Qardaşınız sağlamdır. Bəli. Dili var. Sağlamdır. Danışmağa dili var. Mənə deyil. Bir dəqiqə, danışmağa dili var. Bəli. Bəs niyə icazə vermişsiniz o danışsın? O desin. Mən niyə? Cavab verin, mən sualıma dəqiq Amil bəy demişəm. Əskərlikdən gəlmə. Sual verəm. Qardaşınıza niyə imkan vermişsiniz danışsın? Ədalətsizliyə qarşı danışa bilmir, ümumiyyətlə dili yox danışmağa. Tağım əlim bilir. Bayaqda otuzdura bilmirik. Otur, otur, deyək durur. Xanım, siz, siz, bizi Azərbaycan izləyir, qulaq asın. Siz və sizin kimi bacılar var ki, qardaşı bədbəxt günə qoyursunuz. Qoymursunuz ki, evdə bir rahat arvadı ilə oturub danışa bilsin. O qız dedi ki, bacılar imkan vermir ki, bir dəfə onunla üzböz, alicana badam kimi danışır. Siz bizi imkan vermirsiniz burdan bura, faiqlə danışmağa. Bir otur yerində də. Deyirəm, anası gətirdi, dedi, özü təbii. Faiqin görə dişlərinin dişəsi tökülüb. Görə bu nədən danışacaq. Yaxşı, oturub. Verirəm, bu da danışır. Amma bir dənə yekun... Sən verməyəcəksən, sən mikrofonu verməyəcəksən. Çünki sən... Efirə adam qoşaq. Qoşun, qardaşım. O dediyini demirik, özü dedi ki... Gönlədi. Yaxşı, bir dəqiqə, sual verirəm. Faiq öz bacılarını müdafiə eləyə bilirmi? Elə kişidir. Heç bax, mən daimi demişəm, qardaş, mənim yanımda səni vurdu. Öz bacılarını, bir dəqiqə, öz bacılarını müdafiə eləməyən kişiyi, səncə, o arvat haqlıdır, yoxsa bu kişi haqlıdır? Sən aləmində. Mənim aləmimdə heç mən o qadına haqqı qazandırmaq. Yox, başa düşmədin. Deyirəm ki, öz bacılarını müdafiə eləyə bilməyən kişi, səncə, kişi statusuna layiqdir mi? Sual verirəm. Mən sadəlövdür. Deyirəm, statusa layiqdir mi? Bir kişi əgər öz bacısına cavab deyək deyilsə, bacısını qoruya bilmirsə, arvadını qoruya bilmirsə, anasını qoruya bilmirsə, qızını, ona kişi statusu layiqdir mi? Tağım əllim, bu dəqiqə hal-hazırda heç o gəlin mənim anamın, atamın probleminə qarışmıyor. Xanım, siz suallara cavab vermirsiniz. Yaxşı ki, Bəxtiyar Babzadan başqa şeyləri bilmirsiniz. Yoxsa onu da mənə deyərdiniz bu dəqiqə. Öz ata-anasına, 84 yaşında ata-anasına baxın. Siz haqsız adam, siz haqsız danışırsınız. Əgər mən haqsız danışsam, qoy mənim cəzam Allah deyilsin. Siz öz qardaşınızı burada pis vəziyyətə qoydunuz. Mən qəsdən o sualı verdim. Ay, Faiq, al da mikrofon
onun əlindən. Qardaşımız danışmalıdır ki, mən bacılarımı da qoruya bilirəm. Lazım gələndə arvadımı da, anamı da, bacımı da, qızımı da. Dayan kənarda qoy, mən danışım. O danışmalıdır. Mən danışım. İndi buyur. Siz danışdınız, mən qulaq astım. Sən onu da qulaq asmalıdır. Qardaş, mikrofon sənin əlində döyürdü ki, gör bacın sənə mikrofon verirdi ki, bir cavab verəsən. İndi buyur. Qaldı indi sizin o bəxləri... Aç, yürü onu. Sən nümayəndə olma, aç qızı. 50 yaşında kişinin qadın müdafiə eləyə bilməz, ayıbdır bu. 12 yaşı var onun, 10 yaşı var onun. Ay, imkan deyil ki. Hay atınlar, sonra deyirlər ki, arvat günahkardır, gəlin günahkardır. Tağ müəllim, mən ailəmi də qoruyuram, bacılarımı da qoruyuram, hər şeyini. Bəs söhbət odur da, sən qoruysansə, mikrofon onun əlində nə gəzir? İndi döyməm bunu studiyadan. Elə deyirsiniz. Döyməklə iş bitmir, söz, kişinin sözünün gücü olar. Qadan alım, yox, bura 50 milyon adam baxır. Sözümün kəsəri yoxdur deyirsən. Var. Hə, ay, bay, day, davay ya, ay, ta ki. Hə, mən ailəmdə qoruyuram, bütün hər şey də, məni kənddə tanıyırlar hamı. O xanımı da tanıyırlar. Danış. Bu dəqiqə efirə bana 1000 dənə zəng gəldi, haqsızlığa görə. Vahid müəllimin onu müdafiə eləmək, sizin dediyiniz üstə düşdü. Mən şəxsən haqqı deyirəm həmişə. Kim nə deyirdisin? Qadın almanın aldım mən. İndi istəyirsən veriliş gedəcək, altdan indi müəyyən o bilir qardaş. Başına döndüm, mən sizə nə dedim ki? Mən sənə deyirəm, bax incimə. İçib şirə dönən kişilər adətən qorxaq kişilər olur. O yalan söhbətdir, o içib şirə dönən kişiyi deyən adam. Vallah yalan. Yo, mən sizi demirəm. Yo, bildim. Bəlkə siz içən döyürsünüz. Mən deyirəm ki, içib şirə dönən kişilər qorxaq kişilər olur. Bəli, var. Elə içməyənin də qorxağı var. Allah, çirə. Sakitləşdirə bilmirsən, Efaik. Sən yandın içmi ki? Sən yandın içmi? Sən bunu bu cəmatın qabağında sakitləşdirə bilmirsən, evdə necə edirsən? Yetdi bacı ilə o yazdı mı gəlin? Valla, yetdi bacının yanında. Sənin yanında içməz, düz deyirsən. Amma gedib qonşuda içir. Arvadın dediyinə görə. Deyə təqmərdim namaz əhlidir, orada belə deyil. Yəni, o yandığından deyir, əstəfırla, yox içirdi. Git, Allah olmaq. Gedir, ay, Faiq. Mikrofonu. Bu Faiq danışsın, qardaş, biz onun səsini içməzdik. Söz də gözləyəcək qadan. Sən dedin, çıxdı, yoxsa? Hə, mən deyirəm ki, çıx. Yox, o dediyinə görə yox. Allah, çıx, çıx, çıx. Gəl görüm bura, bir bura gəl görüm. Dünyanın düzəldəsi də öyle. Mən o uşağa hər ayda... Bir burada dayan görüm, bilirəm də, bilirəm, dayan görüm bir burada. Dayan, mənə bax, bir söz deyirəm, gedirəm, burada dayan. Ola bilər ki, Faiq... Ay Allah, avtobusa döndü. Ola bilər mi, Faiq zəif kişidir? Xeyr, mən demərəm zəifdir. Demərsiniz? Valla demərəm. Gəlin sabahsızdır, amma onlar düşüb çıxmış adamdır. Xalası qızı dərdən boşanır, vəmsi qızı da hamısı təcrübə həyat keçirir. Kəş bir çox sabahsızlar sizin gəlin qədər sabahda olaydılar. Aydındır, hələli növdə, gedin bir su için. Yox, veriliş geçsin, baxacaq, kapital. Demirsiniz ki, pul keçirdiklərinizə... Bilirəm də keçirmişsiniz, götürün. Sadəqət, xaç deyirəm çıxıysa. Götürün, səbirlə, səbirlə. Ora burada çıxın. Yox da əlavəniz bu ekspertlərə. Bir dənə sizdən ricam var. Ricası var, ediyən görək. Məsələn, böyük qardaşım əlini... Qoşar qəfir, oldu, gedin. Gedin, təşəkkür. Faiq, sözün keçmir mi? Keçir. Gözəl keçir. Döyməmiş keçmir. Mütasib bir balaca haqsızlıq var. Haqq üçünə. Nəysə, bunun üstündən keçdiyindir. Mən buranı tağı müəllimi mühakimə eləməyə gəlməmişəm. Vat müəllimi səhvsən deməyə gəlməmişəm. Qay, dediniz də, kişinin özlədir. Özlərinin fikirləridir, qadan alın. Mamildir. Nəsə ağlı rədi ki, onların subyektiv fikridir. Onların fikridir. Mən durub onlara deyəsi söyləm ki, siz belə demək. Yaxşı, aydındır. Nəysə, həftə sonra səni uşaqla görüşdürərik. Otur hələ, otur. Burada, axsaqal, keçin ora zəhmət olmasa sizdə. Səs ol ki, sənin işin düzərir. Sən bura uşaq üçün gəlmişsən, biz də onu həll Adım Amildir, Şəbran Rəhmən gəl. Amil, lı. Amil, adaşıq. Bir saniyə. Amil bəyin gəlini deyəsən. Bəli. Yoxa çıxmışdı. Yoxa çıxmayıb, nəşə yoxa çıxıb, yoxa çıxmayıb. Haradadır bəs?
Gəlin 3-4 aydı, 2 uşağı götürüb, yığışdırdı avadanlığını, çıxdı, getdi. Ha. Ki, yəni... Ey, bir qoyun söhkəlsin, işiniz olmasın. Ha. Bizi kətdə məktəb yoxdur. Uşaqlarımı aparım oxutmağa. Gəlin qəfil uşaqları götürüb gedib. Qəfil niyə? Yox, qəfil niyə? Gəldi atası, çəkdi maşını, yığışdırdı. Hədə indi nədir istəyiniz evin... bəs, Amil bəy? İstəyim odur ki, gəlmişdi dünən yol sürəyim. Uca 5-6 aydı gedib bu. Gəlmiş, gəl, deyir ki, indi mənə aliment də verin, mən boşanıram, gedim boşuyum, mən də gəldim bura ki, mənə bir hüququ yardım eləyir. Yəni, boşadaq, onu da boşadaq. Boşadaq, çıxıb getsin. Bir şey, gəl, çəkin. 5 ayda atasının evində idi, yoxsa başqa yeri? Yox, kirayələrdə, kirayələrdə gəlin gəzməz. Səksiz, ya, ya, gəlin belə eləyək, biz bunu bağlayaq. Küçə dedi, kirayə deməli, küçələrdə dedi, gəlsin. Yox, küçələrin problemi. Qulaq asın. Nə gəzirsən küçələrin? Nə şey gəzdirirsən mənə uşaq? Mənə baxın, Amil bəy. Mənim evim də var. Mənim özümə görə şəraitim də var. Yox, bir dəqiqə, o sizdən qaçıb mənim evim demə. Atasının evi var. Bəli, var. Gəlinimizin atasının evi var. Niyə atası gilə gedmir? Atasından soruşmuşsunuz, qudavızda. Atası gəldi, apardı ki, öz evimi aparıram. Amma sən öz evini aparmayım. Öz evini aparmadım. Yox, ama şey harada olub, gəlinin adı neydi? Atası gəlib aparıb, sonra da Aygül. Öz qeyrətdir, verin mənə. Aygül harada olub, bizim bir çəkiliş də olacaq, məlumatlarımız olacaq. Var, artıq bir məlumatlar sabaha saxlayacaq. Burada bir axsaqqal var, sakit. Adınızı mənim bilim. Sakit, nə ol Amil bəy? Sabah davam edəcək. Amil bəy. Müsahib, bildim, narahat olmayın. Ay Amil bəy, ay axsaqqal, adınız nədir? 3 gündür qoymuşam evimi, malımı. Adınız nədir? Zahid Sayıb Səməndər oğlu. Gəlirəm, gəlib otururam bura. 3 gündür, yox, aprel ayından bu yana. Mən də o birilər kimi eləyəcəm, axı. Belədirsə, ay axsaqqal, adınız nə idi sizin? Zahid, Sayıb Səməndər oğlu. Zahid bəy, siz nəyə küçələrdə qalırsınız? Hani övladlar? Birinci, mən təşəkkür edirəm sizin rəhbərliyə, sizə təşəkkür edirəm, bizim ekspertə təşəkkür edirəm. Zahid bəy, bəli. Yaş neçədir? 58. Nə? 58. 58. Niyə qalırsınız küçələrdə? Haradan gəlmişsiniz? Daşkəsən rayonuna gəlmişəm, 96-cı ildən çıxmışam Daşkəsən rayonuna. 96-dan çıxmışsınız. Bəli. Bakıda harada qalırdınız? Kirələrdə qalmışam. Hə? Kirələrdə. İndi niyə atdılar küçəyə? Bəs övladın, arvadın? 96-cı ildən ayrılmışam, ondan çıxmışam. Nə? 96-cı ildən ayrılmışam, ondan çıxmışam. İndiyə kimdən qalırdınız bu kirələrdə qalırdım. Tək qalırdınız? Bəli, bəli. İndi qala bilmirsiniz? Xeyr, gücüm çatıb qala bilmirəm. Qəbul eləmir övladlar? Xeyr. Niyə qəbul eləsin? 96-dan heç maraqlanmırsan, gəlib burada kef eləmişsiniz. İncimiyin. Atanı da kimi belə ata bir dəfə axtarmayandan sonra? Sənətlərim qeyd olunubdur, sənət 9. Onu danışacaqda yerləşdirməklə bağlı köməklə eləyərik. Amma təkdə qalırsan, bax bunu deyirdi. Müddət keçir 20-25 ildən sonra belə kürək bükülür, bel bükülür. Başlayırıq övlad, övlad deməyə. Deyil mi, Vahid müəllim, Tağı müəllim? Mən bir keçəyim, bayanları mən şeyə deyəcəkdim. İncimesin, Faiqə. Faiq yadında saxla bayaqları. Sənə qurban, sonda həyat yoldaşım sənə bir mesaj göndərdi. Çox gözəl mesaj idi. Mən yadındadır. Mənim, bəli. Dedi ki, kim neyniyər, özünü eləyər. Yadında saxla Faiq. Mənim afacizmlərimin birində belə yazmışam, mənim qardaşım. Ey cavan, unutma, gəncliyində bıraxdığın səhv qocalığın faciəsinə çevrilə bilər. İndi bunu mən bir böyük qardaş kimi sənə deyirəm. İncimə, səndədir günah. Niyə? Çünki mən başa düşürüm, Allah bacılarını min budaq eləsin. Amma hər kəsin öz ailəsi olmalıdır. Hər kəsin öz hüququ olmalıdır. Vahid məlum, Zahid bəydən xayiş edirəm, Faiqdən danışacaq. Zahid bəy, bax bu gün kürəyinin iki övladdır da deyəsən, hə? Zahid bəy, iki övlad. Mən heç əminəyim ki, onları qoşsam, deyəcəklər, nə atalıq eləyib? Yox, bir şey deyim sənə, yox. Bilmək olmaz, hələ bilmək olmaz. Mən deyə bilmərəm ki, Zahid bəy ola bilər, həddindən artıq yumuşaq olubdur. Onlar onun yumuşaqlığından istifadə eləyiblər. Ya da həddindən artıq joski deyirlər ruslar, o qədər qəddər olub ki, son məqamda bilirsən... Sən sən də məndən çox yaşayacaqsan, mən onu deyəcəm. Canından qutarmaq üçün, canlarını qutarmaq üçün şey deyirlər. Biri çox qəddar olursan uşaqlara qarşı, uşaqlar sənə
qisas hissi ilə yaşayırlar ki, biz böyüyə, güclənək, atamızdan o qisası alacaq. Eləcə də həyat yoldaşı. Bir də çox həlim olursan, özünü palaz edirsən bunların ayağının altında. Həmişə deyirəm, çörək yiyəndə evdə başda özün oturmaq yerinə övladıma otuzdurursan ki, yox, sən başda otur, mən ayaqda oturaram, eybi yox, mənim həyatım sizə qurban. Nə qədər elə eləyən valideynlər var, sonunda çox peşman olur. Və çox, çünki nə arvadı, inciməsin heç kim, nə uşaqları, heç kimi ərköyün böyütmək olmaz, ərköyün eləmək olmaz. Sonda o ərköyün sizi vuracaq. Bəli. Bu kişidə iki də metod olub. Ya çox ailəsinə qarşı laqeyd, ya zalim, əzazil, ya belə deyək də, heç bir ümumiyyətlə baxmayıb ailəsinə, ya da ki, özünün bütün həyatını təpədən dırnağa qurban elib həmin olaraq. Çünki qurban eləyən adam sonradan həmin gəlir gəlmir buna, həmin funksiyanı yerinə yetirə bilmir. Onlarda da bir psixoloji olaraq gözlənti var. Atam hər gün mənə 100 manat verdi, indi niyə vermədi? Ada lazım deyil ki, mən neyirəm o atanı. Bir də var ki, həmişə yavaş-yavaş. Ona görə Amir bəy, qızıl ortanı seçmək lazımdır. Nə çox yumşaq ol, nə çox qəddar ol, nə çox əlvaç, bütün pulu hamıya payla, özvecdə saxlama, nə simic ol. Bax, bu qızıl ortanı kim tutdusa həyatda xoşbaxt olur. Amma bax, sonda həmin onları tuta bilməyənlər, bax, biri bu da əyləşib burada bu kişi. Adamın ürəyi ağrıyır. Baxırsan ki, qardaş, əyni başı tərpəmiz. Üzürüşdürəm, başqa şeydir. Amma bizim Azərbaycan vətəndaşıdır, gözəl bir insandır. Niyə bu vəziyyətə düşməlidir ki? Adamın ürəyi ağrıyır. Əslində adı Zahiddir. Həm də deyərəm verişdən sonra. Buyurun, buyurun Vahid müəllim. Bir də bircə şey deyim. O ruslarda gözəl bir söz var. Mən indi onu Azərbaycanca deyəcəm. Deyir, özünü sevmədən başqasını sevmək olmaz. Nə gözəl söz. Birinci özünü sevmək. Birinci, yəni egoistlik mənasında yox. Özün özünə hörmət eləməlisən ki, qarşındakılar sənə hörmət eləsinlər. Bədür, bu da eyni zamanda, qardaşım, sənə də aiddir, incimə məndən, qurban sənə. Sən bura gələndə, bax deyirəm, bilirəm ki, bir 50-yə yaxın yaşım var da, var. Bura gələndə sənin bacın deyəndə ki, mən də səndən gedirəm. Deyirəm, bacını görmək istəyirsən, göstərərəm sənə. Ancaq mən efirə girəndə öz dərdim, öz problemimi özüm deməliyəm. Aydındır, mən kişiyəm. Aydındır. Sən elə desəydin... Və o da bugünə qədər ümumiyyətlə sənin ailə həyatına qarışan məhzələ, o qadın var, danışam. Vaxtımız yatmır, kəsirlər. O qadın pis qadına oxşamır. Təşəkkür, danışacaq, sabah bir açılama var, onu verəcəm. İstəsələr qalarlar, istəsələr qalarlar. Bu arada mən bayaq unutdum, deyim ki, Şöhrət oğlunda da dincəlmək istəyənlər, Şamuxanlıdan Şamaxdan İsmailiyə gedən yolun 17-ci kilometrində dincələ bilərlər. 050-636-48-70. Və təşəkkürlərimiz oldu sabah davam edəcək, qala bilərsənsə qal, çünki sənin üçün də bir zəng var, mütləq var. Müsahibələr alınacaq, səbirli olun hamınız, xahiş edirəm sabah edəcək.